dairəsi mənəvi zorakılığa məruz qalanların təsirindədir. Əvvəl gözəlliyində eyib axtardı, sonra yuxusuna belə haram qatdı. Jale həyat yoldaşının axtardığı qüsurlardan canını qurtarmaq üçün həkimlərdən kömək istəyir. Arifənin arıqlamağı üçün əməliyyata ehtiyacı var. Bəs əməliyyata onun hansı xəstəlikləri mane olur? Anası ilə bir yerdə efirimizə gələn Elza Seyidcihanın etirazlarına qarşı tərəfdən cavab gələcəkmi? Salam olsun Azərbaycana deyirik, salam olsun mərd, cəsur və mərhəmətli xalqa deyirik. Dünyanın problemlərinin təsir dairəsindən çıxıb öz dairəmizə köklənənlər, maddi və mənəvi çətinlikləri bir yerdə dəf etməli olduğumuzu anlayanlar, biz bugün hansı yaxşılığı edə bilərəm deyə düşünənlər, baxın ən önəmli məqam, bizimlə eyni dalğada və təsir dairəsində olanlar. Hər birinizi xoş gördük. Əməkdar artist yenidən təsir dairəsində. Elza Seyidcihan üzləşdiyi problemlə bağlı daha hansı faktları açıqlayacaq? Qarşı tərəf studiyaya gələcəkmi? Birazdan. Və məmuniyyətlə istəyirəm qonaqlarımızı da salamlayım. Bizi deyib gələn hər kəsə xoş gəlmişsiniz deyirəm, təşəkkür edirəm. Bir qədər sonra hər birinizə söz verəcəyik. Və problemləri bizimlə bölüşüb çözüm axtarışına çıxanlardan biri də Azərbaycan Respublikasının əməkdar artisti Elza Seyidcihandır. Elza xan, xoş gəlmişsiniz. Çox gözəlsiniz. Hər zaman xoş günlərə gəlin. Və təbii ki, Seyidcihan adını bizə çox sevdirmişsiniz. Ananızın adıdır, təxəllüs olaraq götürmüşsünüz. Elə Seyidcihan ana özü də buradadır. Xoş gəlmişsiniz, anam. Çox sağ olun. Və bir qədər sonra vəkil də bizimlə birlikdə olacaq. Yoldadır Elza xanımgilin vəkili. Və istəyirəm, ekspert qonaqlarımızı da təqdim edim. Və məmuniyyətlə bir qədər sonra, amma onu da deyim, bizə yenə də qoşulanlar olacaq. Amma hal-hazırda bizim bugündən etibarən hər gün, hər həftə belə deyim, studiyamızda olacaq, hər gün əl işlərinə şahid olacağımız Sevinç Heydərova birlikdədir. Sevinç xanım, xoş gəlmişsiniz. Təsir dairəsində sizi xoş gördük və inanıram ki, tez-tez xoş xəbərlərlə ünsiyyətdə olacaq biz bir-birimizlə. Plastik cərrahımızdır və ən əsas məqam kök hüceyrə uzmanıdır. Həmkar deyim, yenə birinci. Həmkarım, aktor Rüfət Nəzər bizimlə birlikdədir. Xoş gəlmişsən. Və soyadını özünə yaraşdırdığım, özünü soyadına yaraşdırdığım və hər zaman deyirəm, uşaqları əminliklə aparın. İnanın ki, uşaqlar özlərini nəinki yaxşı həkimin yanında, həm də öz evindəki kimi hiss edəcəklər. Uşaqlar üçün istənilən şərait yaradılır orada. Nevroloqumuz, dəyərli nevroloqumuz və bizim uzmanımız Dr. Günel Ümit də bizimlə birlikdədir. Adaşım və deyim ki, kəl ayağı sizə çox yaraşır. Lalə xanım bizimlə, Əhmədova birlikdə olacaq. Psixologiya Elmi Tədqiqat İnstitutunun psixologu olaraq bugün yenə məsələlərə ehtiyac olacaq. Çünki biz istənilən məsələdə psixoloji dəstəyə ehtiyac duyuruq. Və Sərdar Çelik, yenə də xoş xəbərlər. Sərdar bəy, deyirlər ki, birdən, məsələn, bu ailə görəsən uşaq olma ehtimalı varmı? Deyirəm ki, Sərdar bəyə etibar etsək bu məsələni, əminəm ki, gələcək və alınacaq deyəcək. Sanki sizdən heç bir zaman mənfi cavab gözləmirəm və hər halda sizin qapınıza gələn bütün xəstələr də eyni xəbərlə geri dönürlər. Sərdar Çelik, mama ginekoloq və ekstra korporal mayalanma üzrə mütəxəssisimiz bizimlə birlikdədir. Bir daha hər birinizə xoş gəlmişsiniz deyirəm. Və ilk olaraq dünənki efirimizdə nələr yaşandı izləyək, daha sonra isə söhbətimizə başlayaq. Kim deyib onu ey bəcərsiniz? Ona o qədər bu söz deyilir ki, amma artıq burama yeridiblər. Mən ey bəcərəm. Kim deyir ay jalə?
Pərvizin anasının başına gələn hadisə hər kəsin başına gələ bilər. Bəli, bu həmin o ağacdır, həmin bu besetkanın üstünə aşır. Bilmir bunun günahı kimdədir, yəni belə bir... Heç kim ortaya da çıxıb halını, əhvalını da soruşmur. Örtbastır eləməyə çalışırlar sanki. Bilirlər ki, günahkardırlar. Mənim bir qızım var. Buyurun, aferin. Universitetdə təhsil alır ödənişlə. 2000 ödənişlə. Onun qabaqda imtihanları gəlir. O ödənişi biz ödəməliyik ki, onu imtihana buraxsınlar. İmkan da yoxdur. Xahiş eləyərdim ki, imkanlı şəxslərdən, ürəyi yumşaq olan insanlardan. Saatların birində maşın bəyəndim, getdim. Razılaşdıq 3000 ödəməklə 11 ayda, 18 ayda 500 manat ödəyəcəkdim də, kreditdə götürmüşdüm. İnternetdə girdim, baxdım ki, saatda gördüm, mənim maşınım qoyulub, satışa qoyulub. Anamı orada görürüm ki, yerdə yatızdırırlar mənim anamı. Mən anama qarşı təzdiqlər, təhqirlər. Mənə yığırlar telefonla, WhatsApp-la ki, polis ora gəlib, skor gəlib. Mən narahat oluram, mən səhnədə oxuyan insanam, mən yaradıcı insanam. Bunlar ancaq çox çıxarlıq eləyirlər, çox yalan danışırlar. Brexit-də. Bəli. Yəni ki, vətər səhvətməmsə sinir. Bir dəfə əməliyyat olundu, sinir açıldı. Ay, mən şoxdayım, ata tərəf, ana tərəf və uşaq qalıb ortalıqda, qız uşağı qul belə. Nə ataya baxar o uşaq, nə anaya baxar. İki həftə sonra mən söz vermişdim ki, evladın dünyaya göz açanda sən onu qucaqlaya biləcəksən. Lovely Dent klinikasının öz sahibi zəng eləyib, Xəyal Səmədov. Sabah gələcək, narahat olma. Deməli, bir də ki, Minə xanım var, Məliki var. Deyib ki, mənim gücüm 30 manata çatır, amma onu göndərəm. Allah cibinizə, kəsənizə bərəkət versin. 1500 manatı ödəyən oğlumuz da var. Adının çəkilməsini istəmir. Mən bu xeyrxalq insanların sadəcə Allah ürəyinizə, könlünüzə görə versin deyirəm. Bəli, dünən çox təsirli anlar yaşandı təsir dairəsində yenə də. Ofeliya xanım, sizin balanız üçün, Fidan bir qədər sonra özü də bizimlə birlikdə olacaq, imtihanda da uğur arzuluyuruq buradan ona. Sizin balanız üçün xalq artistimiz zəng eləyəcək bir qədər sonra, dünəndən etibarən danışmaq istəyirəm onunla deyir, bir qədər sonra açıqlayacağım kimdir. Vətənə olan borcunu yerinə yetirən qazimiz insanlıq borcunu yerinə yetirmək istəyir. Yəni, insanlar dünən sizin çağırışınıza çox isti yanaşdılar, çünki söhbət təhsildən gedir və təhsilə qoyulan sərmayə həqiqətən də savabdır dedik və bu savaba qoşulan çox insanlarımız oldu dünəndən etibarən. Hər birinə buradan bir daha təşəkkür edirəm. Elza Seyidcahan özü də bir söz vermişdi və sözünə sadiqdir. Həm maddi yardımını edəcək, həm də özü desin. Əlbəttə ki, mən hamınızı salamlayıram və Əziz Lalə xan, verişin açılışında gözəl bir söz işlətdir ki, hikmətli kəlam ki, insan günə başlayanda fikirləşir ki, görəsən bugün mən kimə yaxşılıq edəcəm. O qədər o gözəl sözdür ki, çünki doğrudan da elə olsa nə yaxşı olar ki, doğrudan da heç bir zaman dünyanın heç bir problemi olmaz. Və mən o gözəl bir sözə görə, kəlama görə sizə təşəkkürümü bildirirəm və əlbəttə ki, 2 gündür artıq buradayam, doğrudan da mən görürəm ki, burada necə gözəl peşəkar insanlar, doğrudan da o deyir, sirlər dünyası kimi biz Türkiyədən baxırdıq, əsr bura elə bir sirlər dünyası, sözün əsr mənasındakı insanlar burada gəlirlər, öz problemlərinin doğrudan da çarəsini tapırlar. Allah sizə can sağlığı versin, uzun ömür versin və bu xanım da dünən mən... Belə, necə deyim, bağışlasınlar, bəlkə mən hamısını da ödəməyə hazır idim. Mən ona zarafatça dedim ki, gedim, zarafat yox, elə gerçək dedim, dedim, gedim oxuyum, pul qazanım, sabah gələndə sənə 50 manat verəcəyəm. Gördüm, arxadan mənə səs gəldi ki, arxadan, varsa bir savaşki də gətir. Çəkdə. Dedim, nə, belə çöndüm, dedim, razimeri neçədir, dedi, 37. Və sağ olsunlar ki, bizim xalqımızın belə gözəl insanları var, xeyrxalq. Bugün mən zəng vurdum papatiya ayaqqabılarına. İnanırsa, Samir müəllimə deyən kimi, o dedi ki, indi onlar yollayırlar. Dedim, mən tələbə olduğu üçün, mən istəyirəm ki, biz də tələbə olmuşuq. Anamız bizə bir paltonu alıb, bir 4 bacı onu, mən gözləmişəm, bacım dərsdən gəlsin, paltonu çıxartsın, sonra mən giyinim, gedim texnikoma və elə-elə biz ərə gedmişik, o paltarları bizim evdə qalan 3-cü, 4-cü bacımız geyinib, onunla oxuyublar. Amma mən o paltarları indi də görəndə, baxıram ki, o paltarlarla mən doğrudan da elə bir ki, bir döyüş, yəni tələbə üçün gözəl sapaşki geyinmək, gözəl palto geyinmək, o daha da gözəl oxuyacaq. Təşəkkür edirəm mən də, Sabir müəllimə. Eşitdim ki, Fidan da belə gözəl oxuyur, amma...
İstəyərdim tövsiyə də edim bacımıza ki, çalışmasın ki, həmişə belə ağlasın. Mən dedim ona ağlama yana sən. Ağlamağı Allah sevmir. Bax mənim anam heç bir zaman, yenə də deyirəm, indi də nəvələrini oxutur. Heç bir zaman mənim anamın qulağında sırğa görməzsiniz. Niyə görə? Çünki həmişə qızılları bankda olur. Elə qoyur pul çıxardır nəvəsini bir dənə institutuna. Bax mənə məsələn mahnımın aranjmanına görə hətta mənim anam öz qızıllarını banka qoyub. Yəni işləyərsən inşallah gələcəkdə qızın da işləyər. Amma i̇nşallah. Biz də bu günləri inşallah Allahın qarşısında borcumuzu bir həyata keçirsək bir balaca ona nə xoşdur. Təbii ki, tələbə üçün geyim də çox önəmlidir. Əslində elə bugün mənim özümü də tələbə kimi geyindiriblər. Podiuma təşəkkür edirəm. Mən Əliyə buradan səslənirəm. Mənim qardaşımdır. Özü çox yaxınıq biz. Əli, mən Fidanı götürüb gələcəm. Bir isti üst geyimi də verək. Çəkməsi var. İsti bir palto da alaq onun üçün. Və soyuq, qarlı, qışlı günlər gəlir. Mən bilirəm ki, Əli xeyirxah insandır. Mənim səsimə dərhal səs verəcək. Götürüb gələcəm inşallah Fidanı. Gedərik. Yaxşımı həftə sonu bir üst geyimi də onun üçün podiumdan mən söz verirəm burdan. Təşəkkürlər və Elza xanım Seyid Cahan. Əslində bizim hər kəs məndən razıdır ki, səhnəmizin ən maraqlı və özündən hər mövzuya yaradıcı, deyilmi Günel xanım, yanaşmaları düşünən və bəlkə də dünya şov biznesində heç kəsin ağlına gəlməyən, çünki hər dəfə deyirik görə bu dəfə necə çıxacaq tamaşaçı qarşısına, o ümumiyyətlə PR işinin çox gözəl fərqində olan birisidir. Əslində o hər zaman obrazda olur. Tanıyıram onu və bilirəm. Çünki peşəsinin, sənətinin görüntülərlə, maraqlı nüanslarla əlaqəli olduğunu çox yaxşı bilir. Amma bu dəfə çox sadə və çox ciddidir. Bu dəfə səhnə obrazlarını evdə qoyub gəlib. Vətəndaş hüquqlarını. Bir qədər sonra yenə gələcək, deyirəm, vəkilini. Hətta anasını da götürüb bizim studiyamıza daha güvənli hesab etdiyi yerə gəlib. Niyə gəlib? Özü danışacaq. Elza xanım, gəlin başdan başlayaq. Siz Bakıda yox idiniz. Sizin əmlakınız var, deyilmi? Sizin adınız. Əslində mənim əmlakım buyurun, deyil. Gəlin başdan başlayaq. Lalə xanım, əslində mən deyirəm ki, həyatda fikirləşirəm ki, mənim bildiklərim var, çox bilirəm. Ancaq nə qədər bilsəm də doğrudan da bu da bir yol oldu ki, ömrümüz boyu indiyə nə qədər biz məhkəmədə olmamışıq. Yəni ailəmiz belə deyək ki, ya nəsildə duraq belə bir həbsimiz olub, Allah irağ eləsin. Yəni ki, nəsə kimsə dəladuzluq belə bir şey olmayıb ki, anlayışım da yoxdur. Bu işdə mənə bəzi məhkəmədə hadisələri mənə elə bil ki, mən bildim ki, məhkəmə nə deməkdir, bilmirdim. Yaradıcı insanım, vəkilimiz var, çox hörmətli vəkilimiz İlhamə xanım Həsənova. O hər bir şeyi bütün məcəllələrlə yazır və mənə deyir ki, Elza, deyirəm İlhamə xanım, əgər bizim burada günahımız, yəni təqsirimiz varsa, deyir yox, bu sizin haqqınızdır. Və mən də vəkilimə inanmışam və o da vəkilim də biz elə bir uduzanda dedim İlhamə xanım, bəs biz axır hər şey bizə tərəfdir. Niyə görə hakim İkram Şirinov belə bir qərarı çıxartdı? Dedi ki, valla mən hakimə heç nə deyə bilmərəm, amma çox haqsız bir sizə qarşı, çox belə deyim ki, bir var 100%, bir də var ki, 1000% haqsız bir qərar sizə qarşı çıxdı. Elza xanım, yenə deyirəm, bu bəli. Mövzunu bilməyən biz bilirik hali. Bəli. Tamaşaçılarımız var ki, bu mövzudan hali deyirlər. Gəlin başdan danışaq, söhbət nədən gedir, qarşı tərəf nə istəyir, siz nədə özünüzü, haqlarınızın pozulduğunu sanırsınız? Deyin və buradan onu da deyim ki, dünən anaya sual ünvanladım ki, analar yalan deməz. Qoy ana desin nə baş verir. Ananın bir cümləsindən sonra sizin həmkarlarınızdan biri də bizimlə bir qədər sonra əlaqə saxlayacaq. Eyni tora düşdüyünü deyir. Və biz bir daha buradan səslənirik qarşı tərəfə. Rüstəm müəllimidir, səhv etmirəm, sadı deyilmi? Rüstəm müəllimidir. Onlar elə bir 3 nəfərdirlər, 3-ü həbsdir, 4 nəfərdirlər. Daha doğrusu 5 nəfər idilər. Anaları da belə bu işə məcbur etmişlər. Elmira Azayeva o dünyasını dəyişdi. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Amma Elmira Azayevanın 2 oğlu, 1 həyat yoldaşı Yusif Azayev, Fayiq Azayev, Fərid Azayevlər isə onlar bu dəqiqə hal-hazırda həbsdədirlər. Amma bizim işimizə görə yox. Başqa işə görə, oxuduğumuza görə internet saytlarından 5200 adama dələduzluq edib, bir də az yaşlı qızlara zorakılıq göstəriblər. Bir də Rüstəm Kərimzadədir. Rüstəm Kərimzadə də həbs olunmuşdu. Amma o indi bu dəqiqə indi çöldədir. Amma o bizi Faiqin sifarişləri ilə gəlir təhdid edir. Mən uzaqda oluram, evdə olmuram. Bizə şər atır. Biz icra məmuruna güyəmiş biz 51-i icra məmurlarına şər atırlar. Amma ki, heç bir belə tamam, bir şey yoxdur. Tamam, qarşı tərəf deyə kimdirsə, biz sizi burada gözləyirik. Çünki istənilən mövzuda sizin də deyəcəyiniz var. Burada iddialar səslənir və bu sizin tam haqqınızdır. Hətta dünən vəkilimiz də təsdiqlədi ki,
bəli, gəlin çəkişmə. Yəni çəkişmə deyəndə bura dava meydanı deyil. Sadəcə söz mənasında hər kəs öz sözünü desin burada və biz dəvət edirik. Əslində susmaq özü razılıq əlaməti olur çoxu zaman. Əgər deyilənlərlə razı deyilsinizsə, o zaman təsir dairəsinin qapısı açıqdır. Zəhmət olmasa yaxınlaşın. Efrimiz də 3 saat müddətinədir. Gəlin və siz də öz sözünüzü deyin. Bu arada vəkilimiz gəldi. Xoş gəlmisiniz. Gəlin keçin, əyləşin. Bilirsiniz, Ayla xanım, bu hadisələr mənim yaradıcılığıma çox həddindən artıq zərər vurdu. Mənim o qədər xoş gəlmisiniz. Mən son, xüsusilə də son ilimizdə biz 44 günlük 2-ci Qarabağ müharibəsində mən nə qədər illik xırdalı həcmdə ciddi əsərlər bəstələdim. Mən ki ötən il mən nə qədər əsərlər, layihələr təqdim etdim. Mən bu il təqdim edə bilmədim. Çünki niyə görə? Mənim Faiq Azayev, həbsdə yatan Faiq Azayev və atası burdan Rüstəm Kərimzadə mənə böyük bir zərər, mənim yaradıcılıq ruhumu bunlar elə bir sındırırlar ki, elə bir ki, yəni gülməli bir sual doğurur ki, siz niyə görə belə edirsiniz ki, mən sizin xalqınızın bir necə ölkə başçımızın imzasını daşıyan bir əməkdar artistəm. Bu şərböhtanları, bu ləşəli sözləri ayıb deyilmi siz üçün, mənim üçün sosial şəbəkələrdə dedizdirirsiniz, şər atırsınız, cəmaatı hədələyirsiniz ki, biz adın sabah çəkəcəyik, biz adın sabah çəkəcəyik. Özünüz bilirsiniz də sosial şəbəkələrdə nələr baş verir. Mən də bu günləri təsir nöqtəsi gəldim bura, özümə borc bildim ki, çox sağ olun ki, siz də bizi qəbul etdiniz. Bir aydınlaşdıraq ki, onlar da bizim millətimizdir. Mən də sizin millətinizəm. Yenə də deyirəm, indiyənə qədər bizim məhkəməli bir işimiz heç bir zaman olmayıb. Amma o Rüstəm Kərimzadələri isə elə bir şey, bələkləri həbsdə kəsilib. Onlar türməni özlərinə ev kimi bilirlər. Gedirlər, qayıdırlar, gedirlər, qayıdırlar. Əslində bu həyatı heç kim öz üçün seçmir. Sığortalanmır, bilirəm. Bu yaxında bəli, da mənim anamı döydüyünə görə, Lalə xanım, üzr istəyirəm. Mən onu ilişkəndə eləmirəm, ha. Estağfurullah. Heç vaxt mən onu işkəndə eləmərəm. İnsanın hər şey başına gələ bilər. Bu yaxında da Rüstəm Kərimzadə bir aylıq həbs olunmuşdu. Mənim anamı gəlib döymüşdü orada. 3 gündən sonra biz gördük ki, biz Rüstəm Kərimzadə bayırdadır, gəzir. Dedi, necə oldu? Dedi, apellyasiya məhkəməsi keçirildi. Yaxşı, apellyasiya məhkəməsi keçirildi. Rüstəm Kərimzadə həbsdən çıxdı. Biz orada qarşı tərəf gəlib bir onu bağışlanmaq, bir ona necə imza, heç nə. Yəni belə qanunsuzluq mu olar? Yəni biz prokurorluğa burdan şikayət yəni biz müraciət eləyirik ki, belə özbaşınalıq necə ola bilər? Ki. Mən sevindim o bayıra çıxdı. Niyə görə? Çünki mən istəmirəm ki, heç kəs, yəni gənc, bizə görə kimsə həbs olunsun. Amma o orada burada deyib ki, güya biz ona peşman olmuşuq, güya biz ona şər atıb onu tutdurmuşuq. Yox, anam, anama qarşı təzyiq olur. Bu hadisə, döyülmə, yəni bir anaya əl qaldırılması da o qədər. Necə biz, çünki bu səbəbi, indi mən vəkildən soruşacağım, vəkil bizə daha ətraflı deyəcək, İlzaxan biraz emosionaldır. Bu obyektin birinci mərtəbəsi nəvəmindir, yuxarı mərtəbələri mənimdir, mənim adımadır. Bəli. O gələndə 10 dənə, 20 dənə adamla gəlir. Bax, siz görürsünüz ki, bir elzdə bir mən, bir də vəkilimiz. Heç vəkil də, vəkil də biz narahat eləməmişik. Birinci dəfə də buraya götürmüşük. Yəni, o abi yetdi, bu mənim 4 dənə qızım var. Bax, işdən üzr istəyirəm. Bunlar atalar yoxdur, qərdəşləri yoxdur. Bunlar bizdən istifadə elədilər, çox istifadə elədilər. 6 il oranı işlətdilər, bir köpük bizə pul vermədilər. Bütün oranın qazın, işığın, suğun sındırma elə bir aparamı. Mən çox üzr istəyirəm. 6 ildə yəni siz niyə sakit durdunuz ki, gəldiniz sonda? Biz gedədiyimizdə hücum elədilər. Bizim vəkilimiz deyirdi ki, qanunla iş görməyikdir. Biz belə şey görməmişik. Belə şər görməmişik. Bir məhkəmədə. 6 il pul. Bir gecə mən yatmamışam Lalə xanım. Bilirsən niyə görə? Bir var ki, mənim düzgün borcum olsun. Bir də var bunlar zorla. Bu 6 ili yiyiblər. Bir belə də üstümüzə ziyan qoyublar. Hələ də bizdən pul istəyirlər. Bilirsiniz, bax, mən doğrudan bir əhəli bir evdə danışıram. Mən buranı ailəm bilib gəlmişəm. Yox, əlbəttə, mən buyurun. Mən utanıram. Bax, uşaqlar bilir ki, mən həmişə çəkilikdən qaçmışam. Utanmışam. Başımı da elə ona görə oturam. Bir xəcalı çəkirəm mən gəlib. Pislik görmüşəm. Onlar məni məcbur eləyiblər. Bax, mənim əlimdə skoruda, onların çəkilişlər var. Şahidlərim var, doğru-doğru. Amma belə bir ki, bugün kəni öləyim bilirsə, bu övün bu yəni mənim, o yəni qonuşum. O görüb ki, mən oranı necə tikmişəm, ora həmişə işləyib, mən oranı remont eləmişəm. Onlar elə bir ki, Ezdaxan demişəm, o türmədə böyüblər onlar. İki, harada görmüş, bak, kim, soruş görüyor, bunlar harada görüb bu insanlar ki, iki oğul, bir ata türmədə. Ana da tutulacaqdı, ananı çıxardıblar aradan. Bu da qaçdı, Xarkovda tutuldu, 12 il verdilər buna, 2 ilə çıxdı. O gündə bir ay tutdular mənə görə, 3 günə çıxdı. Yenə də elə obyektimi yandı. Necə oldu? Çıxdı təbii ki, bunun da sualı bizə əslində vəkil cavab versə daha yaxşı olar. Amma qısa bir reklam fasiləsindən sonra çox üzr istəyirəm, fasilə olacaq. Anam, reklamdan sonra deyin bizə başınıza gələn. Saatlərin birində maşın
bəyəndim. Razılaşdıq 3000 ödəməklə. 5 gündən sonra da girdim, baxdım ki, saytda gördüm mənim maşınım satışa qoyuldu. Cəllabatdan daha bir zəng gəldi. Mən də o bəladayam. Bu qardaşın dediyi verilişdə baxdım, o qardaşın dediyi bəladayam məndə. Təsir dairəsində eyni şəxs haqda ikinci şikayət daxil oldu. Mən dərdimi gedim kimə deyim? Mən nağarım. Şikayətçilərin sayı artacaq mı? Birazdan. Həmişə dediyimiz kimi, yenə də deyəcəm, dərdinizi bizə deyin və gördüyünüz kimi biz sizin yanınızdayıq, biz sizin səsiniz olmağa çalışırıq. Əlaqə nömrələrimizi də ekranlarda görürsünüz. 050 261 36 66-dır qaynar xəttimiz. Çəkib göndərə də bilərsiniz. Çək göndər rubrikalarımızın aqibəti haqqında da bir qədər sonra sizə məlumat verəcəm. Problemlərinizi çəkib göndərirsiniz, işıqlandırırıq, aidiyyatı qurumlardan cavab alırıq. Müsbət cavab almağa çalışırıq. Əsas missiyamız budur. Heç bir problem həll edilməmiş qalmayacaq bu studiyada. 0404 31 17 də şəhər nömrələrimizdir. Orada dərdləriniz və problemlərinizlə bağlı yazıb müraciət edə bilərsiniz. Bir daha vurğulayıram, biz sizin haqq səsinizin yanındayıq. Və istəyirəm bizə bu məsələlərdə dəstək verən, əlimizi möhkəmcə sıxan sponsorlarımıza təşəkkür edim. Bizim verilişin baş sponsoru var, hansı ki, gündəlik onsuz da bizim dostumuz idi, doğmamız idi. Doğma çay, Azərçay bizimlə birlikdədir. Doğma çayınızdan qazandıran lotereyla ilin qazananı sən ol, deyir Azərçay. 15 oktyabr 2021-ci il tarixindən 31 yanvar 2022-ci ilədək Azərçayın buket, klasik, peko və yeni çeşid gül bağçası məhsullarının 250 və 450 qramlıq çaylarından alaraq həmin dəqiqə həm qazana biləcəksiniz, həm də lotereyada qazanma şansı əldə edəcəksiniz. Uduşlu qutuların qapağındakı şifrəni ad, soyad və yaşayış yerinizlə birlikdə ödənişsiz olaraq 88-25-ə göndərirsiniz. 6 Nissan X-Trail və yüzlərlə müxtəlif hədiyə qazanma şansını əldə edin deyirik. 450 qramlıq çayımızı alsanız 6 ədəd Nissan X-Trail avtomobillərdən birinin açarı sizdə olacaq. Yox, əgər 250 qramlıq çaylarımızdan alsanız, o zaman planşet, televizor, paltar yuyan telefonlar, soyuduculardan birini qazana bilərsiniz. Şifrəli qutuları bu çox önəmlidir. Mütləq özünüzdə saxlayın deyirik. İlin qazananı sən ol, bunu isə Azərçayımız, doğma çayımız deyir. Mahmud Bilirə təşəkkür edirik. Ortoped travmatoloqumuz, travmatoloji xəstəliklər üzrə türkiyəli uzmanımız, həkimimiz artıq Azərbaycandadır. Onun tərəfindən bütün növ travmaların cərrahiyyəsi, qığırdaq və bağ toxmaları xəstəliklərinin cərrahi və konservativ müalicəsi aparılır. Babək prospekti 92N ünvanında əyləşir. Baku Medical Plaza-da əlaqə nömrələrini görürsünüz. Dünən ona çoxlu zənglər olub, Lənkəranlı nənəmizin çıxışından sonra siz də rahatlıqla ona güvənə bilərsiniz. Baku Medical Plaza-da həmçinin Cəlaləddin Örnək və komandası fəaliyyət göstərir, sonsuzluq mərkəzi və onlar sonsuzluğa yox deyirlər. Olmadı, olmayacaq demək deyil, mütləq ki olacaq. Sərdar bəy də buradadır. Bir qədər sonra məlumat verəcək ki, Cəlaləddin Örnək Amerikadan hansı yenilikləri gətirdi. Siz də əgər evinizdən körpə səsi gəlməsin istəyirsinizsə, mütləq ki bu sonsuzluq mərkəzinə müraciət edin. Və Günay Əliyevaya təşəkkür edirəm. Azərbaycanda bir ilkə imza atan bir xanımımız. Uşaqlarda miyopiyanın kontrolünü və inkişafını dayandırmaq üçün Amerikada təsdiqlənən bir linza var ki, o Günay xanımın rəhbərlik etdiyi göz mərkəzindədir. Gözləriniz hər zaman gözəl görməsi arzusu ilə Günay xanım sizin yolunuzu gözləyir. Bu göz mərkəzində müalicə və müayinələr aparılır və əməliyyatlar həyata keçirilir. 7 saniyə, 5 saniyə, 3 saniyə olan belə əməliyyatlar var. Hətta linzanı taxıb səhər eynəkdən azad olunacağınız ağıllı linzalar belə Günay Əliyevanın rəhbərlik etdiyi göz mərkəzindədir. Digər sponsorlarımız da bir qədər sonra minnətdarlığımızı bildirəcəyik və biz yenə də yarım qaldığımız yerdən davam edirik. Anam, mən tez-tez ifadə işlədilir ki, anamı döydü və yaxud nəsə ana sözünün qabanı döydü sözünü yaraşdırmıram. Hansı əl qalxar anaya qarşı? Belə deyək, hücum edilmək kimi məqamlar olub. Nələrdir? Bir, sizdən onu soruşum, daha sonra vəkildə mən bir daha bunun sıfırdan bizə açıqlanmasını istəyəcəm. Sizə nə kimi? Oradan abiyyətimin yanına qonşularım var. Zəng gəldi ki, pəs bura bir abir gündədir. Orada başdan üzr istəyirəm. Pis adamlar girirlər oraya. Giriblər, yerləşiblər, dağıdırlar, tökürlər, yaşayırlar orada. Biz getdik. Gedən kimi bu Rüstəm də gəldi.
Amma bizə dedilər ki, hamı tutulub, anaları da rəhmətə gedib. Biz getdik yiyə durduq ora. Yiyə duranda bu yanına bir də gördük Rüstəm özü, bir 10 nəfər də özünə oxşayan adamları götürüb gəlib. Sən də tək qadın mən tək orada. Mən tək idim, zəng gələdim, Elza da verilişdən çıxdı. Elza mən ayağımda kablo geyimdə gəldik. Bir şkaf var, keşiş şkafın dalına. Bunlar bizə hücum elədilər. Dəqiq dəqiq, türmədən də zənglər gəlir. Üçdürsən ki, onları atın bayra. Bax, and olsun Allaha. Yəni ki, mən o sözə görə ağladım. Doğrudan da ağladım. Niyə görə? Deyirəm, işə bax, ha. Məni öz evimlə atırlar bayra. Amma mən Elzdan ötürü qorxdum. Dedim ki, kablokda zatladı, sürüyərlər bunu bayra. Bir dənə Eymusa vedrəsi var idi. Qoydum, oturdum qapının ağzında ki, gələndə qoymayım da, itələyəm onları. Elzə də keçdi, şkaf var şkafın dalında deyəndi. Bax, onlar çox-çox həddindən artıq tərbiyəsiz, qanunsuz işlər görür. Xarş eləyərəm, bizə kömək eləyəsiz. Bax, bir gecə bax, mənim bütün ağzım, burnum uçuqlayıb. Yəni ki, o qədər onlar haqsız iş görürlər. Səhərəcən yatmamışam. Axı, bizim sizə borcumuz yoxdur. Oranın vergilini, sosialını, zadını heç nəyin vermirlər onlar. 6 ildə yemişsiniz, türməyə gedib pulsuz, niyə istəyirsiniz bizdən? Bəs qarşı tərəf 3 günə həbs, yəni gözaltına alındı deyil. Onda nə baş vermişdi? 3 günə sonra. Onda da sizə hücum eləmişdir. Onda da bax üstümə hücum, söküşlər, bıçaqlar, hədələməklər, Elzanın alçalmaqları. Çox, çox. Yatdığım yerdə qapın gəlir girişəri, aşərləri dəyişdirir, afişələri cırır. Gecə deyək, gecə də. Gecə otururam bayırda, orada dönərxanam var, orada ışıq var. Otururam ki, orada deyək. Bayırda biraz. Bir də görürüm, maşını saxlayıb, düşüm gəlib hücum eləyir mənə. Yumur, bax, həmən bu Rüstəm. Yəni ki, yemişsiniz də, 6 il oranı siz yemişsiniz. Bunlar mənə ayrı-ayrılıqda pul istəyirlər. Payı, o anası, özü, hamısı. 6 ilin xronik ardıcıllığını əslində bilmək istəyirik. Onu vəkilimizdən soruşacaq. Amma mən böyük məmuniyyətlə bu dəqiqələrdən etibarən bizimlə birlikdə olacaq Azərbaycan Respublikasının əməkdar artisti Dilarə Əliyevaya xoş gəldinizsiniz deyirəm. Xoşdur sizi təsir dairəsində görmək. Və hər halda... Hər zaman Elza Seyidcixanı fərqli ampulada görmüşsünüz. Bugün isə öz haqq səsinin davasını döyən Elza Seyidcixan var qarşınızda. Mənzərəni izləyirsiniz və nələr hiss edirsiniz? Mənə deyir, kişi götür qarşıma. Mən orada götürüb şov çıxardacağım. Kişilərimiz gəlsin mənim qarşıma. Həmən bax, bu Rüstəm. Şey də oradan. Adınadır, Faiq də türmədə. Faiq nə deyir? Bunlar onu mütləq eləməlidirlər. O gələnlər deyir ki, davəriniz verin mənə, davəriniz veririz bizə, Elzanı tək sürdəyik bayraq, anasını tək sürdəyik bayraq. Söyüşlər, tərbiyəsiz söyüşlər. O qədər asan deyil. Heç istəməzdim belə bir ovqatda, belə bir durumda bizim sənətkarımızı, anamızı görək. Heç istəməzdim. Çox ürək ağrıdan bir mənzərədir. Hər zaman deyən, gülən, gözəl əsərlər yaradan Elza Seyidcixanı həmişə elə yaradıcılığında inqilab eləyən bir sənətkar kimi görmək istəyərdim. Çox təəssüf eləyirəm və hadisənin necə olmasından asılı olmayaraq. Bax, deyək ki, anamız Elza Seyidcixanın ailəsi axıra qədər nahaqdır və deyək ki, heç onlar tərəfindən heç nə düzgün deyil. Amma insanlıq halı deyil ki, sən dələduzluq eləyəsən, hədə qorxu gələsən, quldurluq eləyəsən. Əgər insan haqlıdırsa, haq yerini bular, tapar və bunun haqqın əldə elinməsinin qanuni yolları var. Bax, tutaq ki, deyək, şaraxdırlar, tutaq ki, deyək, onların haqqı olan yeri onlardan alırlar. Baxın, görün, sizə nə deyirəm, ha? Ki, hansı dünyada, hansı yerdə, hansı kitabda belə bir yazı var ki, sən qadının üzərinə, ümumiyyətlə, ananın üzərinə bu cür yollarla gələsə, bunun bir adı var, quldurluq, dələduzluq və mən əminəm ki, Azərbaycan qanunları belə insanları mütləq cəzalandıracaq və cəzalandırır da
biraz gecə tezi var. Sadəcə olaraq mən burdan səslənirəm və çox istəyirəm ki, bu kimi quldur niyyətli insanlar öz yerlərini tapsınlar. Çünki onların yeri məlumdur ki, hardadır. Əslində biz bu iddiamları birbaşa üzərinə demək üçün və onlar da özünü müdafiə etsin, müdafiə deyəndə yəni fikirlərini desin deyə onları da dəvət etmişdik. Əməkdaşlarımız deyir ki, qarşı tərəf zəngin, siz bir deyin, gəlsinlər, efirin vaxtına çox var, istəyirlərsə gəlsinlər, gəlməzlərsə biz artıq telefon bağlantısını yaradarıq, mənə xəbər edərsiniz mütləq, gözləyirəm. Və mən çox xahiş edirəm hörmətli vəkilimizdən, bizə sıfırdan bu məsələnin necə baş verdiyini bir nəql edin. İlk öncə onu qeyd edeyim, mən dünən verilişdə də bildirdim. Qarşı tərəf gəlmiş olsa çox yaxşı olardı. Mən çox istəyirdim, çünki onun özünə və havadarlarına, hətta onu belə deyəsə müdafiəsinə qalxmış vəkili gəlsəydi, belə mənim ona verəcək suallarım var idi. Tamam, telefon bağlantısında yaradın, vəkili eşidək, qoşaq. Çünki bu hadisənin başlanıcı 2016-cı ildən başlayıbdı. 2016-cı ildə Elzə xanım Türkiyədə olanda anası hörmətli Seyidcan xanım, mən oranı obyekti kirayə vermək istəyir. Və bir də onu qeyd edeyim, obyekt deyəndə bəlkə də çoxları elə bilir ki, bir bahalı bir obyektdən söhbət gəlir, elə deyil. Yəni 40 kvadrat üzərində tikilmiş, 3 mərtəbə təhqiqat daşla hörülmüş bir gecəqondu deyim sizə. Yəni elə bir bahalı, gəlir gətirəcək bir obyekt də deyil. Yəni xanım, həmin şəxs Rüstəm Kərimzadə gəlir yaxınlaşır ki, biz icarəyə götürmək istəyir buranı, verin açarı biz səhərsi gün. Bir də faiq olur. Səhərsi gün biz gəlib, baxaq bura, danışaq, razılaşaq, müqavilə bağlayaq, başlayaq fəaliyyətimizə. Razı olur, açarı alırlar, səhərsi gün xanım gəlir ki, artıq bunlar dolub içəri. Obyekti zəbt edib oturub. Sonra Elza xanım gəlir və yaxınlaşlar deyirlər ki, çıxın bu obyektdən, ya da müqavilə bağlayaq. İşləyək də biz buranı arendiyə veririk, ailəmiz, yəni Elza xanımın anasının və digər ailə üzvlərinin, bacısının, qardaşının beləcə ümid yeridir. Buradan dolanırlar, buradan gəlir əldə edirlər. Yeganə dolanacaq yeridir. Bunlar etmir bunu, çıxmırlar, məcbur olur. Demək, anan, demək, birinci mərtəbə orada nəvəsi Gülşənin adını olduğuna görə iddiaçı qismində Gülşən məhkəmə müraciət edir ki, həmin şəxslərin, orada demək cavabdi Verdiyev Anar olur, bir də Azayeva Elmirə, bir də bir şirkət var, adını çəkmək istəmirəm, birdən reklam olunur. Heç reklama da layiq firma deyil bunlar. Yəni bu şirkətə qarşı iddia verirlər Nəsim rayon məhkəməsinə. Məhkəmə dövründə məhkəmə birinci instansiya təmin edir. Bəli, bunların iddiası təmin olunur, iddiaçının, yəni Gülşən xanımın iddiası təmin olunur və bunlar buradan çıxarılması qət edilir. Bunlar bundan apellyasiya şikayəti verirlər. Apellyasiya məhkəməsinə təəssüflər olsun ki, yenidən bunlar üçüncü tərəf kimi həmin firma qoşulur. Güya ki, həmin əsas yeri gətirirlər. Onu deyəcəm. İndi o yeri güya bunlar təmir edibdi, amma bunlar təmirli şəkildə verib ora. Şahidlər də var, şəkillər də var, hamısı var. Bunlar güya bura təmir edib, təmirə də gedib baxsaz, yəni mən təklif edərdim, hamımız gedib baxaq, bir divara bir alabəzə emusiya vurubdular. Bunlar 58 min, demək 797 manat qiymətləndirmə olunur və məhkəmə bunu təmin edir, təəssüflər olsun ki. Biz yəni o məhkəmə qətnaməsini mübahisələndirmək, niyə? Çünki artıq ali məhkəməyə qədər gedib, qanunu qüvvəsini alıb, yəni artıq o öz-özlüyündədir. Həmin o... Siz ödəməlisiniz, son qərar budur. Bəli, yəni Gülşən xanım, burada bax, qətnamələr məndədir. Mən ona görə gətirmişəm, istəyirdim onun nümayəndə sözü gəlsin ki, vəkili. Mən onlara sübut edim ki, burada qətnamədə pulun Elza xanımdan və yaxud anasından tutulması haqqında heç nə yoxdur. Yəni Elza xanımın ümumiyyətcə o qətnaməyə, o proseslərə aidiyyatı yoxdur. Təəssüflər olsun, bunlar Elza xanımın adı altında başlayıbdılar, qara piyar aparırlar, özlərini reklam elətdirirlər və şüarlar da nədir? Elza xanım, demək, şər böhtanla pulu ödəməmək üçün bunları həbs etdirir, tutdurur, qətilə deyil. Yəni, hamının məlumatı olsun, mən buradan ictimaiyyətə, belə desə, bu fikirlərimi çatdırmaq istəyirəm ki, ictimaiyyətdə fikir formalaşmasın ki, burada Elza xanım bunları alladı və yaxud neyini. Əksinə, onlar Elza xanıma qarşı son vaxtlarda mən baxıram, mənə atırlar o video görüntüyə, bir adı bəlli olmayan bir, demək olar ki, izləyicisi olmayan saytlar tərəfindən. O zaman mən bir sual da verim yeri gəlmişkən. Elza xanım, siz bizə müraciət edəndə, mən sizin sizə qulaqsam da, mənim əsas diqqətimi çəkən bir məqam oldu. Dedim, gəlsin, çünki həqiqətən də bizim Azərbaycan Respublikası əməkdar artistidir və kimsə onun şərəf və ləyaqətini təqdir edə bilməz. Ümumiyyətlə, heç kimin, hələ-hələ tanınmış bir insanımızdır. Necə təqdir edirlər sizin bu şərəf və ləyaqətini? Nəyə görə bu sözü dediniz? Söhbət nədən gedir? Siz, Lalə xanım, bu yaxında da demirəm, Rüstəm Kərimzadə bir ay həbs olunanda məhkəmədə hakimin üzərinə
hücum etmək istəyirdi. Yəni özün çox pis aparırdı. Orada polislər olur da məhkəmə zalında. Hakimin üstünə hücum etmək. Hakim bəli, sözlə ona barmaq uzadırdı ki, bunu elə göstəriş verirdi. Bəli. Hakim də ki ona öz qərəzli sözünü dedi. Polislərin üstünə pis sözlər deyirdi. Onlara yol göstərdi ki, birinci bunu elə Rüstəm Kərimzadə. Orada da elə zalda bir aylıq həbs elan olundu, tutuldu. Amma 3 gündən sonra eşitdi ki, bu çıxıb. Yəni mən deyirəm ki, onu əlbəttə mən heç bir zaman istəmirəm ki, kimsə həbs edilsin. Mən hər zaman istəyirəm ki, Hüseyin Cavidin güllər açılsın, güllələr açılmasın. Mən heç bir zaman istəmirəm ki, kimsə həbsdə olsun. Amma əlbəttə ki, biz indi daha anamı nə vəziyyətlərə saldı, şikayət etdi. O məhkəmənin qərarıdır. Bir də ki, siz mənə nəsə dediniz, mən sualı başqa yerə. Şərəf ələyə gətmək ki, mən indi bugün, mənim babı yaxınlarda bir layihəm var. Paltar şpilkasından mənə paltar hazırlanır. Yəni, bir fəlsəfi bir layihədir. Özünüz görürsünüz ki, bizim elə bugünkü gündə dövlətimiz tərəfindən bütün layihələrimiz hamısı gözəl, ekstravagant, fəlsəfi. Hər zamanda biz bunu görmüşük də. Ona görə də biz bu dövlətin evladı yıxsa, biz də öyrənmişik müəllimlərimizdən. Bunu da biz göstəririk. Nə layihədir? Layihələrim mənim var da, indi mənim gözəl layihələrim var. Çıxıb bunlar götürürlər mənim filmlərdə olan şlyapalı şəkillərim, hansı ki o sosial şəbəkələrdə mənə şərbəxtan sözlər deyirlər və yaxud da mənim tərbiyəvi tərəfdən mənə şərbəxtan atırlar ki, onu himayədarlıq edənlər kimdir? Bizə maraqlıdır ki, görəsən, onu kim himayədarlıq edir ki, 3 günə bu apellyasiya məhkəməsində qarşı tərəf olmadan bir ay həbsi o çıxıb orada. Yəni, obrazlı Elzalı, real Elzalı. Bəli, obrazdakı, bizim Yaşar Nuriyev kimi, Rafael Dadaşov kimi, Afaq xanımın o tamaşalarında, oradan-buradan tamaşasında, orada görürsünüz, indi də Rafael Coşkun, bizim aktorlarımız necə həyatda onlar gözəl şəxsiyyətdirlər. Amma səhnədə onlar obraz olaraq, Dilarə xanım məni çox yaxşı başa düşər, bizim bu incəsənət insanlarımız. Yəni, səhnədə mən hər obrazda ola bilərəm. Amma həyatda mən insanam. Yəni ki, mənim öz obrazım, stilim, hər kəs bunu bilir, tərbiyəmi də, əxlaqımı da mənim. Onlar mənim tərbiyəmə şər atırlar, əxlaqıma. Tanıyır, bilir. Yəni, o obrazda. Yəni, bu kim nə deyirsə desin, onsuz da bilirik ki, sosial şəbəkədə birinin üstünə 20 də qoyurlar, tam əks tərəfə qarşılır. Amma, Elza xan, qoyun bir şey də deyilə. Bayaqları, Dilarə xan da dedi ki, bəzi şeyləri, məqamlara toxundu. And olsun ki, mən bir anlıq 90-cı illərin əvvəlinə qayıtdım. Yəni, indi biz hansı zamanədə yaşayırıq ki, bu cür dələduzluq olsun? Bir sualım var, çox üzr istəyirəm. O anda ki, gəlib anamıza bir təzik göstərəndə, deyirsiniz ki, köbudluq olub və s. və ilahar nələrisə cırır, toluyur, nə kəsir, sındırır. O anda biz polisə müraciət eləsək, polis gəlib nə edəcək? Allaha şükür, biz bilirik, nəhayət, maşallah olsun, bizim polislər çox gözəl və çevik işləyirlər və ədalətli də yanaşırlar bildiyimə görə, gördüyümə görə. O an əgər zəng eləyib, polisə müraciət eləyib, ora polis çağırsanız, polis gəlib bir tədbir görməz. Biz mənlə gəldim, gördüm ki, anam yerdədir. Edib ki, bu proseslər sonra başlayır. Gəldim, gördüm, təcili yardım orada, polislər orada. Biz akt yazdıq və mən Ramin müəllim kimi vəkillərimizə çox təşəkkür edirəm. Əlbəttə, Ramin müəllim, mənim İlhamə xanım Həsənov bəlkə baxır, mən onunla da fəxr edirəm. Yəni ki, biz birlikdə güclüyük, biz haqqın yolundayıq, mənim hər obrazım ola bilər, amma çox şükürlər olsun ki, mənim dələduz obrazım nə səhnədə, nə həyatda da bizim nəsilimizdə belə bir obraz yoxdur. Rami müəllimin, mənim ki, o bir kanalda mən ağlamağımı, yəni ki, axır ki, mən ağladım da efirdə, bir xanım, elə sizi kimi bir namuslu vətənpərvər xanımlar dedi, Elza, gəl bu işə bir dənə də vəkli sənə qoşun, Rami müəllim bugün günə təmənnasız, bir ana bacı kimi, onun o qədər işləri var, bu dəqiq rayonlarda olmalıdır o. Amma o təmənnasız gəlib burada bizim müdafiə edir. Bunların qarşı tərəfin tələbləri nədir bu dəqiqə, nə istəyirlər? 50-20-nin ödənilməsidir, deyilmi? Onu qeyd edəyim. Çox gözəl bir məsələyə toxundu ki, bəs siz polis çağırdınızmı? Bəli, dərhal 102 xidmətinə müraciət elədi. Yəni, anamız müraciət etdi. Polis gəldi, məhz təəssüflər olsun ki, polis gələndən sonra da yenə hüquq pozuntuları baş verdi. Yenə də çağırın. Bəli, onu qeyd edəyim. Polis gəldi, izahat da verdi. Biz getdik. Baxın, iyul ayın ikisində gəlmişdi, bir dəfən gəlib, yenə döyüb, təhqir eləyib, söyüb və necə təhqir edir? Həmin siz obyektin yerinə baxsanız, orada bir Türk liseyi var. Böyük bir market var, adını çəkmirəm. Sonra orada digər yaşayış yerin içidir. Yəni, əhalinin, ictimaiyyətin çox olduğu bir yerdir. Yüksək səslə çığırır, hədə qorxur. Rezaq əlində kəsici alətlə şüşələrə vurulmuş
Bunların bəs yaxşı bu qədər böyük market və doğruyur. Kamera izləyici müşahidə kameraları yoxdurmu ki bu görüntüləri? Məs bax onu deyirəm mən. İndi görün nəyə gətirir. Mən təxmin elədim ora haradır. Onu demək istəyirəm. Oralarda tac dolur. Yəni demək, insanların gediş-gəliş olan yeridir. İkinci dəfə hüquq pozuntusuna yol verən Rüstəm Kərimzadə gəlir avqust ayının 2-sində. Anamızı orada vurur, divara başını vurur, yıxır yerə, Rezaq'dan bütün o reklamları doğruyur, orada bütün insanlara söyüş, təhqir edir və qaçır. Görüntü varmı sizin sübutunuz? Şahidlərimiz var, onu deyəcəm. Bax, indi gəlirəm o məsələyə. Biz demək, polis gələndən sonra, mən özüm də getdim ora, yəni təhqiqatçı gəldi, izahat aldı. Ayın 2-si hadisə oldu, ayın 8-i, yəni 6 gün ərzində Avropa Məhkəməsinin ümumiyyətcə qərarları var ki, ağlabatan müddətdə istintaq aparılmalıdır. Yəni 6 günə bunlar polis idarə 21-ci polis bölməsi tərəfindən məsələ yekunlaşdırıldı, cinayət üçün başlanması haqqında rədd qərarı verdilər. Nəyə əsas gətirərək? Yenə bir əsas olmalı. Onu deyirəm. Heç bir əsasdan. Hətta Rüstəm Kərimzadənin özü çağırılıb ifadəsi alınmadı. Ramin müəllim, niyə deyirəm? Baxın, burada Mətanət İskəndərli də gəldi, onun gəlini Canana da gəldi. Bugün Elza xanım buradadır. Bu şəxslər mediatik şəxslərdir. Mediaya yaxın. Heç vaxt hakim riskə də gedib və yaxud polis müstəntiq riskə gedib bu insanlarla bağlı səhvə yol verməz. Çünki bu onsuz da ictimailəşdiriləcək. Hər halda əlində bir əsas. Onu deyim. Məhz o səhvlər nədən ibarət? Yəni, qanun bir mənalı deyir ki, mən təhqiqatçıdan soruşam, niyə onu dəvət edib ifadə izahat almışsa, deyə tapa bilmirik. Necə onu tapa bilmirik? Cənayət prosesinin 178-ci maddəsi sizə səlahiyyət verir. Məcburi gətirmək eləyir. Etmədən heç nə, hətta mən ikisi hadisədən sonra dördü vəsadət verdim ki, bizim orada şahidlər var. Flankəs, flankəs həmin şəxsin burada çıxartdığı o qanunsuz əməllərin şahididir. Xahiş edirəm, dəvət edin, dindirin, mən gətirirəm o şahidləri. 8-ci günü gedirəm ora, təhqiqatçını tapa bilmirik. Zəng vur, zəng vur. Biz o qərarı 10-15 gün sonra almışıq ki, məlum olub ki, 8-i artıq rədd ediblər. Həmin qərarda mən Nəsim rayon prokurorluğuna müraciət etdim. Yəni, yuxarı instansiya olduğuna görə ləğv edilsin istintaqa araşdırma günü. Təəssüflər olsun, bir aydan çox müddət keçməsinə baxmayın, prokuror tərəfindən bir hərəkət yox. Məcbur qalıb, həmin qərarı mən artıq Nəsim rayon məhkəməsinə, məhkəmə nəzarət qaydasının ləğv olmasına şikayət vermişəm. Yəni, baxın vəziyyət necədir. Adi bir nəqliyyatda bir köbudluq eləyəndə sürücüyə qarşı bunu görmüşük də biz də videolarda. Yəni, o adamı dərhal, operativ şəkildə tapırlar və cəlb eləyirlər. Cavabdehliyi daşısın. Nəyi qeyd eləyir? Biz demək, baş prokurorluğa, demək, Daxili İşlər Nazirinə müraciət edəndən sonra mənim adımdan, ananın, Elza xanımın adından 21-ci polis bölməsi nə inədi? Rədd qərarı verib axı. Götürdü inzibati xətalar məcəllərinin 157-ci maddəsini döymə ilə göndərdi protokol tərtibə, göndərdi Nəsim Məhkəməsinə ki, inzibati həbs versin. Biz xəbər xidmətinə bağlanacaq. Əməkdaşlarımız deyir ki, sizin çox yaxşı dediyiniz şey bir qədər sonra olacaq. Onlar bura gəlirlər qarşı tərəf və vəkili ilə birlikdə. Nə gözəl, gözləyirik elə xəbərdən sonra yetişsələr. İstəyirəm, gəlsin. Gəlirlər. Və tamam. Və mənim çox sevdiyim bir xanım müğənnimiz Rəqsanə xanım da eyni insandan şikayətçidir və bir qədər sonra Moskvadan bizimlə birbaşa telefon bağlantısında olacaq. Qarşı tərəfdə gəlir. Gəlin. Gəlin. Da buradan qorxdular onu. Gəlin, gəlin birlikdə müzakirə edək. Buyurun, biz xəbər bax. Aha, buyur. Dairəsinin təsir gücünə bax ki, məhkəmə zalına gəlib çıxanmayan adamları siz bura gətirib çıxartdınız. Halal olsun. Biz qanunumuza güvənib addım atırıq və xəbərlərdən sonra birlikdəyik. Mən əminəm ki, burada qızğın olduğu qədər maraqlı və haqqın ədalətin sözü ilə yekunlaşacaq proseslər baş verəcək. Sahiblərin birində maşın bəyəndim. Razılaşdıq 3000 ödəməklə. 5 gündən sonra da girdim, baxdım ki, saytda gördüm mənim maşınım satışə qoyuldu. Cəllabatdan daha bir zəng gəldi. Mən də o bəladayam. Bu qardaşın dediyi verilişdə baxdım, o qardaşın dediyi bəladayam məndə. Təsir dairəsində eyni şəxs haqda ikinci şikayət daxil oldu. Mən dərdimi gedim kimə deyim? Mən nağarım. Şikayətçilərin sayı artacaq mı? Birazdan. Demək ki, maşınla bağlı biz dünən təhsil dairəsində danışdıqdan sonra bizə çox saylı zənglər daxil olur.
mən də bu problemdən əziyyət çəkirəm deyənlər olur və biz onları da bugün studiyamıza dəvət etmişik. Bir qədər sonra sizə söz verəcəm və bu o qədər təsirli bir məqamdır ki, artıq insan özü də kimi ki siz iddia edirsiniz ki, dələduzdur, yenə iddia sözünü xüsusi vurulamaq istəyirəm, həmin adam özü bir qədər sonra bizimlə telefon bağlantısında olacaq. Nə gözəl bağlayarsınız bir qədər sonra. Amma bu məqamda istəyirəm ki, təsir dairəsini həm də bu qədər güclü edən onun dəstək verənləridir, dostlarıdır, sponsorlarıdır, həkimlərimizdir. Onların hər birinə ayrı-ayrılıqda təşəkkür edim və bəlkə elə ümidlə başlayım. Günel xan, bir daha xoş gəldiniz. Uşaq sinir və metabolik xəstəliklər uzmanı. Günel Ümid, epilepsi, autizm, spektr pozğunluğu, əqli gerilik, nitq inkişafının geriliyi, fiziki inkişaf geriliyi, uşaqlarda baş ağrıları, baş dönmələri, yuxu pozğunluğu, əzələ zəifliyi və s. kimi nervoloji xəstəliklərin laboratuvar və cihaz müayinələri vasitəsilə beynəlxalq diaqnostikasını aparır, müalicəsini aparır. Mən həmişə xarici təcrübə deyirəm. Dedim, bugün nəhayət nə demək istədiyimi deyim. Bizim Günel Ümid Sankt-Peterburq şəhərində Beyin İnstitutunda, daha sonra Moskvada Pediatriya İnstitutunda, Danimarkada, Ankara Tibb Universitetində təhsil alır, çalışır və nəhayət bütün təcrübələrini də özü ilə birlikdə vətənə gətirir. Qoy öz vətəndaşlarıma xidmət edim deyir və burdan bir daha 100%-lik əminliklə deyirəm ki, evladlarınızın bütün problemləri ilə bağlı Günel Ümidə müraciət edin. O sadəcə yaxşı həkim deyil, həm də çox yaxşı bir insandır. Bunu da altını vurgulamaq istəyirəm. Psixologiya Elmi Tədqiqat İnstitutu, bizim dostlar yenə də pulsuz bir psixodiagnostika günü keçirəcəklər və bu gündə onlar uşaqlara bu fürsətdən yararlanmaları üçün saat 10-dan 17-yə dək qapı açırlar və 3-18 yaş arasında uşaqlar mütləq bundan yararlana bilərlər deyirik. Bugün Lalə xanım bizimlə birlikdədir. Lalə xanım, Eza xanımın danışdıqlarında psixoloji məqamlar da vardı ki, bir qədər sonra sizə bu barədə müraciət edəcəm və mən istəyirəm o bugün bizə qoşulub. Ona görə biraz aramla və ətraflı məlumat verim onun haqqında. Türkiyə, Almanya və Danimarkada ixtisaslaşmış həkim plastik cərrahımız və kök hüceyrə uzmanı, ölkədə ilk kök hüceyrə mərkəzinin qurucusu, Regenstem Center-ın rəhbəri Sevinç Heydərova bütün plastik cərrahi əməliyyatları, vay vay vay, liposaksiya, xanımların yaralı yeri, bədən şəkilləndirmə ən çox müraciət edilən, mamoplastika, rinoplastika, blefroplastika, kök hüceyrə ilə 15 yaş cavanlaşma prosedurlarını həyata keçirir. Əlaqə nömrələrini görürsünüz. Mən gəlib 15 yaş cavanlaşsam nə olacaq? Ay, Sevinç xanım. Cavanlaşma edir, həm də 10 ildə yaşlanmanı gecikdirir. Bu möcüzəvi hüceyrələr. Bunu da mütləq vurgulamaq yerinə düşdü, doğru. Verazol uşaqlarda və böyüklərdə dişləri qıcama, yatan zaman ağız suyunun ifrazı qurd xəstəliklərinin ilkin əlamətidir və yeni formada təklif olunan verazol imalə tübləri uşaqlar üçün xüsusi hazırlanıb. Verazolun tablet forması böyüklər üçün nəzərdə tutulur. Ailənin bir üzvündə qurd xəstəliyi varsa, digər ailə üzvlərinin də müalicə alması vacibdir. Verazol sağlamlığın keşiyində olduğu sadəcə Verazol deyil, bizim bütün sponsorlarımız sağlamlığın keşiyində olanlardır, gözəlliyin keşiyində olanlardır. Və mən istəyirəm, bağlantı yaradım. Bizim sevimli, az öncə vurguladığım kimi, çox sevdiyim müğənnimiz Rəqsanə xanım İsmailova. Bilirsiniz ki, Moskvada yaşayır. Moskvada hava soyuqdur, elə ona görə də üst geyimli. Necəsiz Rəqsanə xanım, xoş gördük sizi. Bizim kameralar çəkə bilirmi? Bəli. Necəsiz, xoş gördük. Olsun. Çox sağ olun, minnətdarım, çox üzr istəyirəm. Mən hal-hazırda marketdəyəm və orada olan bütün insanlarını salamlayıram. Təşəkkürlər. Uğurlu olsun, uğurlar. Siz bilirsiniz, sizi çox istəyirik. Qarşılıqlıdır. Siz, buyurun, eşidirəm. Rəqsanə xanım, Eza xanım buradadır. Bəli, salam. Təşəkkür edirəm və onun başına gələnlərdən xəbərdarsınız. Bəli, hazırdan çoxdan mətbuatdan artıq məlumatım var. Ezi xanımın özündən də bir neçə vaxt bundan öncə bu haqda danışmışdım. Aynur xanım, zəhmət olmasa əl mikrofonunu mənə verin. Bəli, və Ezi xanım sizin də bununla bağlı deyəcəklərinizin olduğunu söylədi. Eyni problemdən əziyyət çəkdiyinizi dedi. Bu barədə nə demək istəyərsiniz? Rəqsanə xanım, mən bağlantı yaratmaqda məqsədim, özüm də sizi mərd xanım kimi tanıyıram və sözün düzünü və üzə deyən bir xanım kimi tanıyıram. Ona görə əminəm ki, sizdən bütün düzləri işidəcəyik. Deməli, artıq bir neçə il bundan öncə, yəqin ki, mətbuatın və bütün bir çox insanların bundan xəbəri var. Həmin insanlarla mən çox böyük bir problem yaşamışdım.
Hal-hazırda da yaşayıram. Nə mənada yaşayıram? Hı-hı. Çünki necə ki Elzə xanımın üstündə o qədər böyük bir summanı onlar ödətirməyə çalışırlar. Məbləği, bəli. Bax, mənim də başıma elə bir oyun açdılar onlar. Və təsəvvür eləyin ki, bir 6-7 il bunlar məndən əl çəkmədilər. 6-7 il mən dayanmadan bu insanları, o necə deyim, hədə qorxu, hara gedirdim, restoranda gəlib adamın qarşısına kəsirlər, tərbiyəsiz söyürlər, çox biabırçı hərəkətlər eləyirdilər. Mən də istər-istəməz Elza xanımı çox düzgün başa düşürəm. Niyə? Biz müğənni adamıq, qıraqda olan insanlara axı deyə bilmirik burada nə baş verir. Sonra da başlayıb bu hər yerə çıxıb biz özümüzü biabır oluruq ki, görən nə baş verir, rəqsanənin başına niyə bu iş gəldi. Və mən məcbur qalaraq onlara pul ödəyirdim. Və onların bir maşınlarını mənə satmışdılar onlar. Satmamışdılar əsl. Şunu sadəcə olaraq elə belə yoxlamaq istəyirdim. Getdim, avariya düşdüm mən. Maşının remontunun 15 min haradasa ABŞ dollarıyla qiymətinin remontu var idi. Bunlar mənə dedilər ki, 127 min dollar məndən pul tələb elədilər bunlar. Təsəvvür eləyin ki, mənim günüm məhkəmələrdə keçdi. Hansı məclisə gedirdim, gəlirdim ki, restoranın ağzına durublar, pulu verir bizə. Və mənim də məndən qabaq yanımda o qabaq işləyir. Əgər sizdə heç vaxt sirr olmur, bu nə maşın idi ki, 127 min onun bir vurulmaz? Volkswagen maşını idi və 2014-ün maşını idi. Sonra məlum oldu ki, bunlar deməli 10 ildən artıqdır bu maşını bankdan götürüblər və bankın kreditini də ödəmirlər. Hər axşam, gecə bu maşına lipa nömrələr taxırlar, şəhərdə ancaq belə istifadə edirlər. Bank da bu maşını axtarışa veribdir və maşını tapa bilmirlər. Mən bank müdürünün yanına gedəndə dedim, Əksan xanım, siz nə danışırsınız? Biz bunları 10 ildir tapa bilmirik bu adamları. Təsəvvür eləyin, maşın gündüzlər qarajda olur, tolpə gecə çıxır. Gecədə lipa nömrələrlə istifadə eləyirlər. Elə mən də qəza keçirdəndə üstündə lipa nömrə var idi. Və sonradan məhkəmələrə verdilər məni. Mən artıq yoruldum. Sonra bir şəkildə mənim o prodüsorumdan... Söhbət tez-tez dəyişdirilən saxta nömrələrdən gedir, bəli. Mən əbirin 20-30 nəfər adamlar qoydular üzümə, başıma o qədər mənim oyunlar gətirdilər onlar. Bu gündə mən onlara, bu gün hal-hazırda mən onlara pul ödəyirəm icra əlindən. Nəyə görə? Çünki mən uşaq məhkəmələrdən yoruldum, dedim nə istəyirlər verim, biz mən bunlardan canımı qutarsın da. O qədər onlar, sonra eşitdim ki, bunların hamısı çox biabırçı bir maddələrlə həbs olunublar. Ata, iki qardaş və hamısı. Özləri kərdə idilər, anaları məndən çəkmirdi. Anaları da koronavirusdan dünyanı dəyişdi, rəhmətə getdi. İndi həmin o dedikləri mən insanatını çəkməyəcəm, çünki onlardan o qədər ilgənmişəm ki, mən inanın təsəvvür edin ki, çox şükür bugünə ki, mən çıxdım, gəldim. Mən polisə də müraciət edirdim, təsəvvür edin ki, hər gün nə qədər polisə müraciət eləmək, özüm üçün utanırdım. Axşam verirdim, sabah ərzən götürülürdü. Axşam verirdim, bütün biabırçı hərəkətlər edirdilər. Aydındır, keçmiş olsun Rəqsanə xanım. Sözündə çox böyük həqiqətlər var. Mən çox istəyərəm ki, bizim təbii ki, dövlət strukturları, dövlət orqanlarımız Elzə xanıma bu işdə dəstək olsunlar. O xanımdır. Əsasən də Elzə xanımı mən bir kənara qoyuram. O anaya kömək eləmək lazımdır bu işdə. O pulu yalan onların boyunda qoyub ödətdirməsinlər. Onlar elə insanlardırlar ki, yəni onlar örgəliblər də insanların başına pul qoysunlar, insanları belə şeylər yaşatsınlar. Bu həqiqətə gəlin düzgündür şeydir. Təşəkkür edirəm Rəqsanə xanım, minnətdaram sizə. Mən də sizi təşəkkür edirəm, çox sağ olun, Allaha əmanət olun. Yenə deyirəm, onun doğrunu danışdığının bilirəm. Buradan da təşəkkürünü bildirirəm. Və doğrudan da Allah özü hər şeyi yoluna qoysun, valla mən çox acizəm. Yox, doğru danışdıq deyəndə adətən o sözün düzünü deyən xanımdır. Amma biz yenə də qarşı tərəfi mütləq eşitməliyik, mütləq. Və mən istəyirəm, buradadırlarmı? Mən istəyirəm, indi özlərini təqdim edəcəklər, dünəndən sözü gedən Rüstəm müəllimi və vəkili Araz müəllimi təqdim edim və onları dəvət edim. Rüstəm müəllim və Araz müəllim, gəlin. Telefon zənglərini gözlədək biraz onları da eşidək. Çünki onların da yəqin ki, deyəcək sözləri var. Daha sonra dedikdə telefon bağlantılarını yaradarsınız, zəhmət olmasa. Xoş gəldiniz. Mikrofon varmı yanınızda? Zəhmət olmasa mikrofonu. Varmı? Tamam.
ikiniz de danışa bilirsiniz. Evvela hoş gelmişsiniz. Her halde biz dünen təklif etdik ki, burada olsanız ve siz de öz fikirlerinizi deseniz, çünkü tek tərəfli tabii ki deyilənlər idi, siz de gelesiniz ve siz de öz fikirlerinizi deyəsiniz. Bir qədər önce bize diğer bağlantı da oldu, yəqin eşidirdiniz, buradasınız. Size karşı iddialar var ve belə deyim, məhkəmənin bir qərarı var. Rüstəm, biz hər birimiz məhkəmənin qərarına hörmətlə yanaşırıq. Məhkəmənin qərarı mütləq icra da olunmalıdır. Amma burada bir də başqa məqamlar var. Hücum çəkilmə kimi. Bir yaşlı anaya, istənilən halda anadır. Allah sən də anana rəhmət eləsin. Dedilər ki, bir qədər öncə dünyasını dəyişibdi. Anaya əl qaldırmaq nə dərəcədə? Şərəfsizdir. Şərəfsizlikdir. Bəli. Bunu deyən oğul o şərəfsizliyi edərmi ki? Eləməz. Yəni şərəfi olan şəxs bunu eləməz. Görüntülər varsa, bəli, bu məhkəməyə təqdim olunmalıydı. Olunmadı mı? Xeyr. Biz etmədik mi təqdim? Biz 21-ci polis bölgəsində bununla bağlı hər bir şeyi vermişik. Yəni var. Bəli. İndi suallar da biz aydınlaşdırırız hər bir şey. Qoy danışdır, mən fikrimi bildirəcəm. Tamam. 57 min sizə verilməz. Üzr istəyirəm, bir dənə mən söz deyim. Əvvəla bilirsiniz necə biz bura gəldik. Yəni sosial şəbəkələrdə Rüstəm Kərimzadə yəni dünən dedi ki, bəzi şəbəkələrdə olmazın sözlər danışır. Mən də bura gəldim ki, sözüm düzdür. Bu efirdə bunu aydınlaşdıraq ki, yəni ardımızca bizə baş şərbətdən yenə atır ki, biz güya şər atmışıq. Orada şahidlər var. Axın gəlir uşaqlar, balaca uşaqlar. Təsəvvür edin Rüstəm və onun ətrafında olan o onun qrupu, əllərində lezva, kəsici alətlər. Gəlib o şüşələri belə kəsirlərsə, o uşaqlar o məktəbdə, valideynlər necə gəlib gedə bilər? O uşaqlara necə tərbiyə vermək olar? Uşaq artıq indidən öyrənir ki, əlində lezva ilə gəlib sən cinayət öyrədirsən. Yəni bu elə ananı döymək yox, ananı məhv etməkdir. Bu elə xanım Zeynə, xahiş edirəm ki, mənə bir vaxt ayrılsın. Təbii ki, buyurun. Siz buradasınız və mikrofon da əlinizdə. Məsələn, ta başından axırına kimi özüm səsləndim. Öncəliklə o qeyd eləmək istəyirəm ki, bu məsələ Elza xanımın qızının adına olan obyektlə bağlı başlayıb 2016-cı ildə Nəsim rayonu Əlibəy Hüseynzadə 75 ünvanında yerləşən 3 mərtəbəli tikilidən söhbət gedir. Biz oraya yaxınlaşmışıq, orayı icarəyə götürmək üçün və bu şəkildə razılığa gəlmişik ki, onlar o obyekti bizə 3000 manata kirayə verirlər və həmin obyekt təmirsiz olduğuna görə təmiri bizim eləməyimizi istəyirlər. Biz onlarla razılaşmışıq o şərtlə ki, biz təmirə xərci çəkirik və sizə ödəyəcəyimiz aylıq ödənişlərdən təmir xərclərinin ayar çıxırıq. Bu şəkildə razılıq əldə olunub və deyilib ki, 3000 manatın 2000 manatın təmir xərcinə çıxarsınız, 1000 manatın ay-ay biz ödəyərsiniz. Rüstəm, üzr istəyirəm. Bu razılığa söz üstündə mi gəlmisiniz, kağız üstündə mi gəlmisiniz? İki dəfə bizə deyilib ki, gəlin müqavilə bağlayaq, amma biz notarusa getməyimizə baxmayaraq müqavilə bağlanılmayıb. Həmin təmir müddətində də sonradan başa düşmüşük ki, bunlar bizi aldatmaq istəyirlər. Həmin təmir müddətində də hətta özləri gəliblər, ustalar var, şahidlər var. O 3 ay yarım təmir gedib. Heç kimin obyektinə girib 3 ay yarım qanunsuz qala bilməz. 3 ay yarım müddətində də özləri gəlib deyib, bu qapını istəyirəm, bu parketi istəyirəm, bunu istəyirəm falan. Demək 2016-cı ildə bu məsələ 3 ay yarım xahiş edirəm sözümü kəsməsinlər. Mən danışım bitirim, ondan sonra fikirlərim. Mikrofon sizdədir və siz eşidilirsiniz. Narahat edirəm. Sonra qarşı tərəfi də təbii ki, işləyəcəyik. Əlbəttə ki. Həmin 3 ay yarım gözlədikdən sonra təmirin bitməyinə 2 gün qalmış Elza xanım və yanındakı bir neçə dənə qadınla bir yerdə içəri girərək, yəni qeyri-ehtiyac hərəkətdə eləyib və bizim oradan dərhal oradan çıxmağımızı istəyib. Biz də ona demişik ki, biz buranı təmir eləmişik. Təmir pulumuzu ödəyin, əlbəttə ki, çıxaq. Bizim obyektdən çox obyekt var da, biz təhsil işi ilə məşğuluq. Razılaşmayıblar və həmin 2016-cı ildə məsələ Nəsim rayon polis idarəsi, ardından Nəsim rayon məhkəməsi, ardından apellyasiya məhkəməsi və ardından ali məhkəmə. Bu proseslər keçib və nəticədə ali məhkəmənin və apellyasiya məhkəməsinin qərarı ilə 2018-ci ilin 5 iyun tarixindən icra sənədinə yönəlməklə 58.797 manat pulu onlar bizə Elit SRC qrup şirkətinə ödəməlidirlər.
Sadəcə bu 3 il müddətini onlar bu pulu ödəməmək üçün hər cür variantı ələ atırlar. 57 mindən gedir söhbət. 58.797 Rüstəm, nəyə əsaslandınız onun 58 min olduğu? Məhkəmə qərarı var burada. Birazdan vəkilimiz həmin məhkəmə qərarını oxuyacaq və bunu biz əsaslanmamışıq. Bunu Azərbaycan Respublikasının dövləti adına qərar çıxardan hakim əsaslanır. Və hakim orada kifayət qədər sübutları toplayıb və o qənaətə gəlib ki, bu pul bizim şirkətimizə ödənilməlidir. Onlar isə 3 il müddətinə hər cür variantı ələ ataraq bu pulu ödəməkdən boyun qaçırdılar. Sizdən əvvəl də başqa efirlərə, sosial mediadakı başqa şeylərə müraciət edərək fikri yayındırmağa çalışırlar ki, icra strukturu öz işini görə bilməsin. Biz dəfələrlə icra strukturundan, Nəsim rayon icra strukturundakı Əhmədov Rövşənə, bu işə baxan adama müraciət etsək də və ona deyirik ki, qanunun aliliyi Azərbaycanda heç bir şəxsin şəxsə üstünlüyü yoxdur. Vəzifəsindən və yaxud da maddi imkanından və yaxud da tutduğu vəzifədən və ya fəaliyyət növündən asılı olmayaraq, hər kəs qanun qarşısında bərabərdir. Onda bir sual verim sənə. Buyurun, bu bir mənalı olaraq belədir, qanun şahdır bizim ölkədə. Amma bax, Rüstəm, az öncə Rəqsanə xanım da əlaqə saxlamışdı bizimlə. Mən onu xanımı tanımıram, ümumiyyətlə bilmirəm söhbət nədən gedir. Rəqsanə İsmayılovadan söhbət gedir və həyatda mərd mərdanəliyi ilə tanıdığım, inandığım Elza xanım da həmçinin, çünki biz eyni... Mənim adımı çəkir o dediyiniz biz, xanım. Yox, sizin ətrafınızda olan o şəxslərin ki adları çəkilir. Hər kəs özünə görə məsuliyyətdaşıdır. Mən bilirəm, mən başqa məqama toxunacağım. Yəni, sən qanunun aliliyindən danışırsan, mənim üçün də güvəndiyim insanlar var, amma bizim hər birimiz üçün şah olan qanundur. Amma nədəndir, bu bir təsadüfdürmü, yoxsa zərurətdirmü ki, ancaq tanınmış insanlarla baş verir sizin bu hadisələr? Sizin dediyiniz şəxsən sualı mənə ünvanlayıq. Yox, sizinki Elza xanımladır. Və deyilən qardaş... Elza xanımla da yox, üzr istəyirəm. Elza xanımın qızı ilə, Əlisatova Gülşən Elza qızı. Siz bilmirdinizmi ki, o bunun qızıdır? Necə? Bilmirdiniz Elza xanımın qızıdır. Bilirik, yəni məhkəmə qərarında deyirsiniz, ondan da məsələn, mənim Elza xanımla... Yox, mən nəyi demək istəyirəm? Hər iki hadisə və bəlkə də araşdırsaq, indi çıxarmı, çıxmazmı bilmirəm. Yəni, tanınmış insanları nədir? Çünki onların pulu varmış kimi kənardan görsənir. Amma Elza xanım özü də dünən təsəvvür elə yardım etmək istəyir. Deyir, qoy gedim axşam. Tədbirdə oxuyum, sonra gəlim sənə yardım edim. Yəni, onlar kənardan imkanlıymış kimi görsənirlər. Əslində, daxilə dalanda bu belə deyil. Yəni, bu indi siz 57 mini ödəyirsinizmi, ödəmirmişsiniz? Üzr istəyirəm, bu sual deyil, bu Azərbaycan Respublikasının verdiyi qərardır. Yəni, icra strukturunun... Yox, mən onu demirəm, qardaşım. Əgər kəsilibsə, mütləqdir ödənəcək. İcraçı var, bunu icra edəcək. Mənim sualımı siz müzakirə etməyin. Mən nə sual verdiyimi bilirəm. Mənim sualım odur ki, insan ya könüllü bunu ödüyür, ya da ödəmir, ödətdirirlər. Qərar var, indi sual verirəm ki, siz könüllü ödüyürsünüz mü, yoxsa... Mən üzr istəyirəm, mən hələ bitirməmişdim fikirlərimi. Yaxşı, bitirin, sonra davam edək, buyur. İkinci olaraq, bu məsələnin necə getdiyindən davam elədik və bayaqda çöldə biz 4-də qalmış 10 dəqiqədən burada gəlib gözləyirik, bir saada yaxındır. Orada səslənir ki, iddiamlar, mən hədələmişəm və yaxud da təhqir eləmişəm. Mən bugünə qədər heç kimi hədələməmişəm. Canlı efir idi, sizin gəldiyinizi bilən kimi daxil etdik, buyurun siz. Təşəkkür edirik, çox sağ olun, bizi də burada mövqeyimizi işıqlandırdığı üçün. Buyurun. Mən şəxsən özüm heç kimi hədələməmişəm, heç kimi də təhqir etməmişəm. Qaldı ki, xanımın döyülmə məsələsinə, mən heç kimi döyməmişəm, heç kimi əl uzatmamışam, heç kimi fiziki təzir göstərməmişəm, amma məni şərdiyərə onlar Nəsim rayon məhkəməsinin əli ilə 30 sutka həbs elətdirdilər. Tanınmış vəkil Elçin Sadıqovun çox sağ olsun onun səyi nəticəsində. Rüstəm, onlar bir dəqiqə üzr istəyirəm. Qanunun aliliyinə inanırıqsa, buna da inanırıq ki, nə isə var ki, polis gəlib səni götürür. Nə isə var deyirəm də, 58.700 manatı ödəmirlər ona görə, nə isə budur da. Almaq üçün nədən istifadə edirsən, nəyə görə? Mən ondan vazgeçməyim üçün, o puldan vazgeçməyim üçün belə təzik vasitələrini əl atırlar. Amma bunun heç bir qanun əsası yoxdur. Bizim onlarla heç bir mənasımız yox. Buyurun. Xoş gəlmişsiniz, amma sualım nədən ibarətdir? Baxın, qarşı tərəf, yəni siz dediniz ki, məhkəmə 58-57 min. 58 min deyək, yuvarlı. Hər nə qədərsə də. Amma sizdən öncə Ramin bəy vəkil, düzdüm də adınız Ramin bəy, dedi ki, orada təmirə qalanda yüngülvari bir emulsiya çəkilib.
bu 58 min neyin əsasında kəsilib? Çox özür istəyirəm. Buyurun. Yo, bildim. Yo, heç kəs onu müdaxilə etmir. Sadəcə olaraq maraqlıdır deyənət. Deyə bilərəm sizə. Şəxsən o xərcləri özüm çəkdiyimə görə çox rahat bunu deyə bilərəm. Birinci növbədə orada təxminən su kanalizasiya sisteminin dəyişməsi, birinci mərtəbənin cam balkondan yığılması, ilk üst mərtəbənin hamısının yerlərinin parketlə döşənməsi, divar ara kəsmələrin yenidən düzəldilməsi, hörgü işlərinin aparılması, su bax və s. Rüstəm, yaxşı, sizdə görüntülər varmı o dediklərinizlə bağlı? Hər biri var, əlbəttə ki var. Bu məsələ 2016-cı ildə olubdur. Ustalar da, görüntülər də, hər şey var bizdə. Hətta alınmış materialların çekləri də var bizdə. Yəni bu materialları biz getmişik o vaxtı Tərnəgül bazardan oradan almışıq. Yoxsa məhkəmə bu pulu özündən çıxarda bilməz. Hamısı var bizdə. Mən bir şey deyim. Biz çox maraqlıdır. Biz vaxtı başqa şeylə istifadə ki müqavilə yoxdur da mən elə eşitdim. Yani, arada bir müqavilə olmadan lap bir insan gedib kiminsə evini təmir edim. Mənə o pul ödənilməlidir mi? Axı arada bir müqavilə olmur. Müqavilə yoxdur. Mən sizə bunu deyə bilərəm. Məhkəmə bir faktı deyim, üzr istəyirəm sizdən. Bir faktı deyim ki, və əsaslandırıb ki, bu şifahi razılaşma əsasında o müqavilə yerinə sayılsın. Üzr istəyirəm. Rüstəm Kərimzadə deyir ki, deyir ki, bir 3 ay onlar oranı remont eləyəndə biz bunlara Natəvan Tağıyevdə bizim hörmətli hakimimiz ona görə birinci o qərarı vermiş ki, onlar oradan çıxsın. Bizim ora dəfələrlə 102-ni çağırmışıq ki, çıxın buradan. Deyir, bunlar deyirlər ki, biz 3 ay oranı təmir elədik. 3 ay ərzində baxıb görüb ki, dəfələrlə 102-ni çağırmışıq, təcili yardım gəlib. Ona görə də dedi ki, əgər bunlar sizə remonta razı idilər. Bəs burada 102 çağırıblar axı. Ona görə də o qərarı verdi. Ondan sonra apellyasiyada İkram Şirinov tamam əksinə 58 mini belə bir də deyir ki, biz deyir ora 3 ildir biz vermirik. Yox, biz mayın bu ayın, bu ilin mayın 2021-in mayın 25-dən ora gəlmişik. Dedilər Elmira Azayeva ölüb, hər şeyi də buradan dağıdıb aparıblar. Gəldim şahidlərlə, çəkiliş də var, elə girdik biz obyektimizə. Və bir də deyir, öz qadınlarla ora gəlib, xeyr, mən tək gəlmişdim ora. Orada Faiq Azayev məni təpiqlə deyirdi ki, bunun başının bir gülləsi əski idi. Atası da, bir dənə İlham adında kişi də gətirirlər ora, papaninda qalır. Mən tək bütün kişilər, hətta mən götürdüm bir dənə stulu, vurdum şüşəyə. İnanırsınız, özümdən getdim, təcili yardım gəldi mənə. Faiq mənim sustamı təpiqlə vururdu ki, açarı dəyişmə. Sonra oturduğum evdə gördüm ki, Elxan mənim kürəkənim gətirdi ki, bu Faiq Azayevi tutublar, yazıblar ki, Rəqsanənin də incidən adamlar. Onda bildim ki, bu Faiq Azayev ilə kimdir. Rüstəm Kərimzadə də ondan sonra çox belə işlərini eşitmiş, özü indi Ramin müəllim onları bilir. Yəni, tamam səhv danışır ha. Bir də özündən eşidim, sizi hansı bağ bağlayır Faiq müəllimlə? Biz normal tanışıq, yəni insanlar bir-birindən tanışıq. Yəni qohumluğunuz yoxdur, sadəcə iş bilir. Üzr istəyirəm, bayaqki məsələlərə bunda aydınlıq gətirim ki, yəni məni şərrədib həbs elətdirəndən sonra apellyasiya məhkəməsi azadlığa buraxdı, cərimə eləyərək azadlığa buraxdı. Həmin məsələ davam edir, onu ailə məhkəməyə şikayət eləmişik və onların nəticədə o məsələ üzrə bəraət alıb, onların şərbəhtanla yenidən cinayət işinin açılması barəsində işlər davam edir. Yəni mən onlara heç bir fiziki təsir göstərməmişəm, onlara qarşı heç bir təhqir eləməmişəm. Sadəcə isə onlar məhkəmə, Nəsim rayon məhkəməsində olanda çox gülməli bir proses oldu orada. Orada məhkəmə hakimə soruşuram ki, siz nəyə əsasən məni həbs edirsiniz? Yəni ortaya əsas gətirilməlidir, sübut gətirilməlidir. Deyir şahid ifadəsi. Deyirəm ki, bir kamera görüntüsü olsun və yaxud da nə bilim, hər hansısa bir sübut növü olsun. Heç bir sübut növü yox idi. Varsa kamera ortalığa çıxsın. Məhkəmədə çıxartmadılar ortalığa. Heç bir şeyin əsasında 30 sutka mənə həbs verdilər. Nə var, nə var ki, kimsə kiməsə deyir ki, məni o adam mənə fiziki təsir göstərir. Rüstəm, mən bir də fikrimi deyəcəm sənə. Bax, deyirsən ki, heç nədən. Digər tərəfdən qanunun aliliyindən danışsan. Bizdə heç nə heç nədən baş vermir. Gəl bunu deyək. Əgər heç nə nədənsə baş verirsə, səbəbi bu pulu ödəməmək üçün olan Sevinç xanım da çox gözəl məqama toxundu. Siz biz onu soruşaq. Şifahi bir sözləşmə üstündə. İyul ayının 2-sində, avqust ayının 2-sində həmin obyektdə olmuşuz ya yox? Əlbəttə Araz müəllimlə bərabər olmuşuq. O mən sual verirəm sizə. Sizin Araz müəllim də mənim hörmətli həmkarım. Vəkil də cavab verə bilər, həmkarınızdır, bəli. Siz ora nəyə getmişdiniz? Deyim sizə nəyə getmişəm. Bir dəqiqə. Pul istəməyə getmişəm. Xeyr, xeyr. Bir dəqiqə üzr istəyirəm. Nəyə getmişdən mən istəyirəm bir bilək onu. Yəni hadisə olan günlərdir. Bizim şikayət verdiyimiz günlərdən söhbət gedir. Çox xahiş edirəm, gözünüz səbirli olun. Məhkəmə qərarında yazılır. İddiaçı Əlisotova Gülşən Elşan qızından 58.797
manat alınarak 50 TSC Qrup MMC'ye verilsin. Müstəqil tələb irayı sürən üçüncü şəxs 50 TSC Qrup MMC'si iddiası qalan hissədə təmin edilməsin. Qətnamə cavabdehlərinin apellyasiya şikayətinə münasibətdə qalan mübahisənin hissədə dəyişdirilmədən saxlanılsın. Ya bu qətnamə üzr istəyirəm. Üzr istəyirəm. Fikrimi bitirim. İddiaçı Əlçatova Gülşən Elşan qızı tərəfindən müstəqil tələb irayı sürən üçüncü şəxs 50 TSC Qrup MMC'ye pulun ödənilməsi ilə cavabdehlərinin Bakı Nəsim rayonu Əlibəy Hüseynzadə küçəsi 75 ünvanda yerləşən qeyri-yaşayış sahəsindən çıxarılması eyni anda sahəsinin boşalması eyni vaxtda icra edilsin. Bu qərardan üzr istəyirəm. Başa salıram. İzah edirəm. Bu qərarda başa düşülən odur ki, 50 TSC qrup həmin ünvandadır. Bu pul faktiki üzr istəyirəm. Bitirin fikrimi. Siz söz deyir. Bu qərarda deyir ki, 50 TSC qrup o ünvandadır. Əlisatova Gülşən 58.000 manatı verir və onlar eyni anda çıxır. Amma biz ora gəldiyimiz vaxt siz artıq içəridəydiniz. Siz məhkəmə qərarını pozmusunuz. O adamlar ora qanunsuz. Deyirəm də məhkəmə qərarını pozduğunuza görə. Ora qanunsuz siz icra məmurusunuz. İcra məmuruna deyirik. Məhkəmə qətnaməsini icra edən qurum kimdir? İcra strukturuna deyirik. İcra strukturundan cənab Fikrət Məmmədova, dövlət başçısı prezident İlham Əliyevə. Mənim deməyim bilirsiniz nədir? Bütün güc strukturuna şikayət olunur. Siz fiziki şəxs olaraq, hüquqi şəxs olaraq. Edirsiniz. Məhkəmə qətnamədə qət edib 58.797 manat ödəməlidir. Bəli. Kim ödəməlidir? Gülşən xanım. Bəli. Düzdürmü? Bəli. Sizin elə bir səlahiyyətiniz, sizin icra məmurunun vəzifəsi şəxslərin orada nə işi var? Siz məhkəmə qərarına niyə hörmətsiniz? Mən yaddan dinlədim sizi. Xahiş edirəm dinləyin. Dinləyin. Sizin bir şəxs olaraq, hətta vəkilinizin belə, həmkarım olan, yəni hörmətli bəli. Vəkil həmkarımın da elə bir səlahiyyəti yoxdur. O qətnaməsinin icrası ilə icra məmuru məşğul olursa, siz həmin obyektə şəxsin ünvanına getmək səlahiyyəti yoxdur. Sual verirəm sizə, o ünvanda kim olmalıdır? Bilirsiniz niyə? Çünki icra işini həyata keçirən icra qurumunun nümayəndəsi... Sizə sual verirəm, hörmətli vəkil, o ünvanda kim olmalıdır? Qurtarım sonra sualların hamısına cavab verəcəm, narahat olmayın. Narahat olmayın, nə sual versin cavab verəcəm. Bilirsiniz nədir? Cəmiyyətə də maraqlıdır ki, görə icra məmuru icraatı qəbul etmə haqqında, yəni başlamaqla qərar qəbul edəndən sonra artıq fəaliyyət ondadır. Həmin pulun alınması onun artıq vəzifəsidir. Sizin vəzifəniz deyil, vəkilin vəzifəsi deyil. Siz iyul ayının 2-si və avqustun 2-si ora pul tələbinə getmisiniz. Xeyr, bu hədə qorxu ilə pul tələb etmədir. Xeyr, Cinayət Məcəlləsinin 182-ci maddəsi var. Mən avqustun 2-si ora getmişəm ki, məhkəmə qərarında yazılıb ki, siz bura qanunsuz daxil olmusunuz. Siz faktiki orada deyilsiniz. Niyə getmisən? Faktiki orada o biz olmalıyıq. Siz başa düşmədiniz. Sizi qolunuzdan tutmadılar, heç öyle. Başa düşmədim. Faktiki o məhkəmənin o hissəsi var, ha? Sizi eyni anda çıxarmış. Siz də orada qalmırsınız. Oradaydıq biz. Necə yəni gəlib gecəylə may ayından bu xanım oradadır. Gəlib gecəylə xanımı gəlib orada görür. Dəyişib yerə yorğan atıb orada yatır. Onunla bağlı müvafiq orqanlara müraciət edəcəm. Etmişik də, etmişik. Eşidirsiniz biz. Sənin də ora getməniz qanunsuzdur. Xeyr. Olmaz. O ki qaldı icra məsələsinə. Sizin vəkilinizin yəqin məlumatı olar. Biz sentyabr ayının 29-unda hörmətli Lalə xanım, hörmətli bizim ekspertlər, elə deməyin ki, bunlar icra etməkdən boyun qaçırır. Sizi şərliyib tutdurmaq istəyir. Bəli. Açın oxu. Bəli, şərliyib tutdurmusunuz. İcazə verin. Bəli, buyurun. Hörmətli vəkil. Bir dənə oxu burada nə yazılır. 29-u sentyabr 2021-ci tarixdə mən şəxsən Nəsim Rayon məhkəməsinə hissə hissə pulun ödənməsi ilə bağlı ərizə vermişik. Eyni ərizəni də icra şöbəsinə, icra məmuruna vermişik. İcra haqqında qanunu, yəqin həmkarım bilər, qanun 17-19-cu maddəsinə müvafiq olaraq icra işi dayanmalıdır. İcra dayanıb o qanun əsasına. İcra dayanıbsa siz cəmaatın qapısında nə gəzirsiniz? Siz cəmaatı gedib pul istəyirsiniz. Sizin elə bir siz vəzifəli şəxsin vəzifəni mənimsəyirsiniz. Başa düşmədim mən. Vəkiliniz məhkəmədə qeyd edir ki, çox xahiş edirəm. Adı Cırağan müəllim oldu. Buyurun, yəni mən sənə mən sizin belə deyir. Ay so. Birincisi, bir dəqiqə. Məhkəmə qətnaməsi, əvvəllə təşəkkür edirəm Səbəbə xanım, obyektiv araşdırmaya görə, bizi dəvət elədiyinizə görə. Birincisi, vəkil olan şəxs belə ərizəni icra şöbəsinə verib. Deməsi ki, məhkəmə qətnamə icrası dayanır. Valla bu, yəni vəkillik deyil. Bu insanın xəbəri yoxdur. Yox. Bu ərizəni məhkəmə qətnaməsi. Mən sizin sözü kəsmədim. Baxın, mən sizin sözü kəsmədim. Bir dəqiqə. İcra qurumunun möhürü var ya, qəbul edib icra məmuru onunla bağlı. İcraatı onun əsasən dayandırır. Öz başa dayandırmayıb onu. Mən də baxa bilərəm. Bax. Bir möhürü var. Deməli, mən işimi təkrir eləmirəm. Deməli, məhkəmə qətnaməsinin icrasını məni dinləyən burada hüquqşünas varsa, efir qarşısı hüquqşünas varsa hamısı bilir. Məhkəmə qərarının icrasını, məhkəmə qərarını
yenidən məhkəmə qərarı çıxardılmaqla olur, qərardadla olur. Tərəfin verdiyi ərzə əsasında yox. Birincisi, tərəf o ərzəni icra şöbəsi verməməlidir. İcra şöbəsinin səlahiyyəti yoxdur ki, o məbləği hissə-hissə bölsün. Bunu ancaq məhkəmə edə bilər. Bunu da gördünüz burada. Heç bir şey yox. İcra şöbəsi... Biz də məhkəməyə vermişik, mülki prosesimizdən 230-cu maddəsindən sən hissə-hissə ödənməni məhkəmə təmin edə bilər. Bunu icra şöbəsinə niyə verirsin? İcra məmuru onu yarı-yarı bölə bilər. Məhkəmə qətnaməsi... Yox, sizinlə razılığa gəlməlidir. Qobircə deyək, mülki prosesinin 231-ci maddəsi var. Ne fikri? Hörmətli həmkarım, biz icra məmuruna demirik hissə hissə ödəməni təmin edir. Biz məhkəməyə vermişik. Nəsim Rəhim məhkəməsinin bu səlahiyyəti var. Orada icra şöbəsi yazılır, məhkəmə yazılır. Siz reklam fasiləsinə çıxın biz. Biz reklam fasiləsinə çıxaq daha sonra. Efir başladı, reklam fasiləsi bitdi. Burada biraz müzakirələrimiz də getdi, gərgin müzakirələr. Təbii ki, biz indi sizə də, tamaşaçılarımıza da bu barədə məlumat verəcəyik. Amma verilişimizin sponsorlarına təşəkkür etdikdən sonra Azərçayımıza, verilişimizin baş sponsoru olan Doğma Çayımıza təşəkkür edirik. Doğma Çayımızdan qazandıran lotereya ilə ilin qazananı siz ola bilərsiniz. 15 oktyabr 2021-ci il tarixdən 31 yanvar 2022-ci ilədək Azərçayın siz 250 və 450 qramlıq çaylarından alaraq lotereya qazanma şansı əldə edə bilərsiniz. Uduşlu qutuların qabağındakı şifrəni ad, soyad və yaşayış yerinizlə birlikdə ödənişsiz 8825-ə göndərin. Şifrəli qutuları mütləq özünüzdə saxlayın. Siz maşın və digər dəyərli hədiyyələri qazana bilərsiniz. Travmatoloji xəstəliklər üzrə Türkiyəli uzmanımız həkim doktor Mahmud Bilirə təşəkkür edirik. Azərbaycandadır. Bütün növ travmaların cərrahiyyəsi, qığırdaq və bağ toxumaları xəstəliklərinin cərrahi və konservativ müalicəsini aparır. Baku Medical Plaza-da yerləşən Sonsuzluq mərkəzinə, Cəlaləddin Örnəyə, onun komandasına, Sərdar Çeliyə və digər həkimlərimizə də təşəkkür edirik. Bütün evlərdən uşaq səslərinin gəlməsi üçün var gücü ilə fəaliyyət göstərirlər və ora gedən hər kəs gülə-gülə geri qayıdır. Sonra isə belə bir uşaqla həkimin yanına gəlirlər. Siz də onlardan biri ola bilərsiniz. Günay Əliyevaya təşəkkür edirik. Amerika Oftalmoloqlar Akademiyasının üzvü oftalmoloq cərrahımız. Göz mərkəzi var. Göz mərkəzində gözlə bağlı bütün müalicə, müayinə və əməliyyatlar həyata keçirilir. Günel Ümidə minnətdarıq. Uşaq sinir və metabolik xəstəliklər uzmanı. Azərbaycandadır, fəaliyyət göstərir, uzun illər xaricdə çalışıb və uşaqlarımızın hər birinin sağlamlığı üçün əlindən gələni əsirgəmir. Bütün istənilən nervoloji problemlərlə bağlı Günel Ümidə yaxınlaşa bilərsiniz. Mən sizə bir daha vurğulayıram ki, böyük bir sevgi. Uşaqlarımız ən çox bunu istəyirlər. Diqqət və qayğı ilə uşaqlarınızın qeydinə qalacaq. Psixologiya Elmi Tədqiqat İnstitutu isə uşaq böyük demədən hər kəsin yolunu gözləyir. Psixologiya sahəsində elm və praktikanın birləşdiyi tək məkandır və psixoloqlarımıza da bizə gəlin və təcrübə biliklərinizi artırın deyir. İnsanlarımıza da biz sizə psixoloji dəstək verməyə hər zaman hazırıq deyirlər. Türkiyə, Almanya və Danimarkada ixtisaslaşmış həkim plastik cərrahımız, kök hüceyrə uzmanı, ölkədə ilk kök hüceyrə mərkəzinin qurucusu, Regenstem Center-ın rəhbəri Sevinç Heydayrova bütün növ plastik cərrahi əməliyyatları, liposaksiya, bədən şəkilləndirmə, mamoplastika, rinoplastika, blefroplastika, kök hüceyrə ilə 15 yaş cavanlaşma və dediyi kimi 15 yaşı sonra saxlamaq məsələsi də var. Prosedurlar həyata keçirilir. Əlaqə nömrələrini də ekranlarda görürsünüz. Biraz ola da minnətdarıq. Artıq hər kəs bilir ki, qurd xəstəliklərindən xilas olmaq üçün məhz Verazol istifadə etmək lazımdır. Uşaqlara imalə tübləri, böyüklər isə tabletlərdən. Evdə bir nəfər də varsa, hər kəs müalicə alacaq. Verazol sağlamlığın keşiyində ol deyir. Biz də sizin sağlamlığınız üçün təbii ki, bu dostlarımızla birlikdə fəaliyyət göstəririk. Buyurun. Ondan sonra onu deyib gedirəm. Buradayam amma sözümü deyirəm. Birincisi ondan başlamaq istəyirəm ki, müqaviləsi olmayan bir obyektdə çox maraqlıdır ki, niyə bu qədər yatırım olur? İkincisi Rüstəm bəy, 60 min bir obyektdə qoyacaq imkanınız varsa, valla siz 60 min manata rahat qəşək bir obyekt ala bilərdiniz. İndi deyim də, bu mənim fikrimdir. O 60 min, 58 min məndən ötəri açıq deyəsiz, deyim sizə. Mənim üçün real qiymət deyil, biraz bəzədilmiş, şirdilmiş. Təbii ki, əziyyətinizi, falanınızı qatırsınız. Siz ora xərç çəkmişsiniz. Mən bunun sağlam belə deyə, söz olduğuna inanıram. Amma bu rəqəmin 60 min olması... 58.797 manat, yaxşı da orada qəpik də yoxdur. Buna inanmır. Keçmişsiniz, başa düşdüm. Yəni, buna inanmıram. İkincisi,
rəqəm olaraq, mən düşünmürəm ki, ora bir obyektdə, müqaviləsi olmayan Rüstəm, bir obyektdə 60 min manat xərc qoyulsun sizin tərəfinizdən. Bax, bu rəqəmin real və sağlam qiymət olmasına inanmıram. Bu, başqa məsələ ki, məhkəmə orqanları, icra orqanları gəlirlər, dəyərləndirirlər. Bu, mənim vətəndaş kimi fikrimdir. Subyektiv fikrimdir, belə deyək. O ki, qaldı burada neçə dəfələrlə üzərinə gəlir ki, bu illər ərzində şərləmələr olub. Anamız deyir ki, mən döyülmüşəm, siz deyirsiniz ki, bu mənim tərəfimdən şərəfsizlik olardı. Mən belə addım atmamışam. Və çox maraqlıdır, bu illər ərzində bu boyda kameranın olacağı nədir ki? Bir dənə kamera alınıb ora vurulmayıb ki, dəlil və sübut olsun. Bundan sonrasını mən düşünürəm ki, illərdir çəkişmələri məhkəmə həll eləyə bilməyibsə, biz də burada bunu təbii ki, 100%-lə həll eləyə bilməyəcəyik. Mən öz tərəfimdən dostluq, qardaşlıq belə deyək, çərçivələrində mən nə təklif eləyirəm? Qalanı məhkəmədə gidib həll eləyərsiniz. Bugün üçün mən öz tərəfimdən söz verirəm ki, o obyektin konumunu atırsam, mistopolojiyasını atırsam, mən öz tərəfimdən ora bir dənə bu boyda kameranı qoyacaq. Görək kim kimi döyür, kim kimi söyür. Vəssalam, bu qədər. Tamam. Sizin dediklərinizə olaraq cavab verim mən. Öncəliklə, həmin o dediyiniz məbləğ məsələsində, bəli, biz 57 min yox, 57 minlə daha çox xərc qoymuşuq. Çünki həmin vaxtı 80 min iddia qaldırmışdıq biz. Çünki həmin dövrdə biz Türkiyədən müəllimlər gətirmişdik, orada kurs keçəcəkdilər. Onların ev xərcləri falan da o pulun içində daxil idi. Amma məhkəmə olaraq əsaslı saydı və 58.700 manatı əsaslı saydı. Siz deyirsiniz ki, mənim subyektiv fikrimdir ki, orada azdır. Gəlin, mən də sizi şəxsən dəvət edirəm həmin obyektə, bir yerdə gedək ora. Mən orada elədiklərimi sizə göstərək, tanıdığınız bir ustanı çağırım və adam sizə fikrini sizə desin. Rüstəm. Əgər orada böyük bir fərq yaransa, mən sizinlə razılaşacam, o puldan da müəyyən qədərin keçəcəm. Rüstəm. Amma usta ondan daha çox pul desə, sizdən xahiş edirəm ki, o pulu alar Süleyza xanımla, mənə ödəyərsiniz. Olar? Buyurun. Mən tam fərqli məqama gəlmək istəyirəm. Buyurun. Buyurun. Rüstəm qardaşımıza da, Eza xanıma da bir söz demək istəyirəm ki, ölümə çarə yoxdur. Hər bir münaqişəni sülh yolu ilə həll etmək olar. Bəli, mən elə ora gəlib çıxmaq istəyirəm. Sosial şəbəkədə, yəni Eza xanımın yaratdığı o obrazlar sənət əsəridir. Mən eləməmişəm olar. Yox, sizə demirəm. Başqa artıq çıxışlar olmasın. Ümumiyyətlə, yoldaş vəkil, biz sizi səbirlə dinləmişik. Çox xahiş eləm, fikrimi tamamlayım. Yəni, heç kim obrazları toxunmasın. Obrazlar ayrı, şəxsi münaqişələr ayrı, bu öz yerində. Eləcə də Eza xanım sizi təhqir etməsin. Bunlar öz yerində. İkinci tərəfdən, hər iki tərəfi deyirəm, heç kim, heç kimin şərəf ləyaqətini təhqir etməsin. Təhqir etmə yolu ilə heç nəyə nail olunmayacaq, daha da münaqişə şiddətlənəcək. Bir, ikinci məhkəmə yolu ilə həll etmək olar hər bir şey. Üçüncü tərəfdən də biz bayaqdan dinləyirik. Baxın, 3-4 ildir bu obyekt münaqişə olduğu üçün qapalı qalıb. Elza xanım da gəlir əldə edə bilməyik bu obyektə. Siz də pulunuzu əldə edə bilməmişsiniz. Düzdür. Olmazdıqmı ki, bir ortaq məxrəcə gələydi? Olar sizə cavab verir mi? Baxın, bir dəqiq mən fikrimi tamamlayım. Olmazdıqmı ki, bir ağılın bir düşünəydiniz, bir ortaq məxrəcə gələydiniz? Siz deyəydiniz ki, Elza xanım, tutaq ki, 60 min tələb edirəm. Elza xanım da 60 mini yoxdur. Eybi yox. Bunu xırda-xırda verin mənə. 1000 manat, 1000 manat verin. Gedin, mən ərzəmi geri götürürəm. Elza xanım, siz yazılı sürətdə mənə deyin ki, mən 1000 manat, 1000 manat verəcəm. Gedin, siz də başqa kəsə arendaya verin. O gəlirdən xırda-xırda bizə qaytarın. Əlbəttə, başa düşürəm. Yəni, mən demirəm 3000. Demək istəyirəm ki, bunu bir həll edədilər. 5 ildir Elza xanım gəlir əldə etmir, bu yoldaşda pulunu geri götürür. İcra məmuru olaraq deyil. Sizin dediyiniz məsələyə baxılıbdır. Məni qanunsuz həbs elətdirdilər. Həbsdən çıxdım mən. Getdim icra məmurunun yanına. Dedim, icra məmuru, sənin fəaliyyətsizliyimin ucubatından mən bugün həbsdə qalmışam. 3 gün. Dedim, necə olacaq? Üzr istəyirəm. Dedim, necə olacaq? Mən də bir dənə deyirəm ki, qətiyyən mən yol vermərəm ki, Şər Böhtan Rövşən icra məmuru, o günkü yağışlı gündə dəfələrlə bizi, anabala, balaca körpə uşağı var, biz dəfələrlə ora getmişik, anamla da getmişik. Biz o, belə Şər Böhtan sözlər danışır Lalə xanım. Bizim digər qonaqlarımız da var və mən məcburam yekunlaşdırmağa bu məsələni. Baxın, Rüstəm, sizinlə bağlı bizə bir çox zənglər də daxil olur. Bundan öncə də bəzi hadisələr baş verib bununla bağlı. O sizin bu məsələ deyil, bir neçə fikir daxil olur. Təbii ki, mənim əlimdə əsas olmadığı üçün səs
səsləndirmirəm. Qarşı tərəf bizim, yenə deyirəm, bax, ana dedin, şərəfsizlik dedin, hörmət dedin, izzət dedin. Gəldiyin andan danışdım səninlə, sənin hörmət səviyyənə mənim şübhəm yoxdur. Amma gəl belə danışaq. Bax, onlar hissə-hissə ödəmək üçün müraciət ediblər. Bəli, sən, etməyiblər. Bax, bax, burada deyirlər, burada deyirlər mi? Siz, siz, bax, yaxşı, gəlin. Ramil müəllim, Ramil müəllim, siz sözçülərisiniz, vəkillərisiniz və siz onların adına danışa bilirsiniz. Siz hissə-hissə ödəmək istəyirsiniz. Bəli, biz razıyıq bəli. Ona. Rüstəm, mən də xahiş edirəm ki, həyatda hər şeyin sonda bir barışıq yeri olur. Bəli. Bizim və, insandan heç bir fərqimiz yoxdur. İnsan nə qədər yaşda balaca da olsa, qarşısında böyüklər oturursa, onun da bir böyüklük etmə kimi. Bəli. Sən biraz... Deyib, böyüyün bilən böyüyündən də böyük olar. Biz böyüyümüzü tanıyırıq deyə Allahım da olsun, yaxşı edirik. Şükürlər olsun. Bax, buna görə də mən istəyərəm ki, sən də buradan söz verəsən. Çünki bizim təsir dairəmizdə bir məsələ işıqlanırsa, bunun sonuna qədər onun yanında dayanır. Sonuna qədər yanında dayanacam, onun da, sənin də və bunu işıqlandıracam. Evet. Yaxşı mı? Sən heç bir məcburiyyət, zor, hədə tətbiq etməyəcəksən. Və mən onlar... etmirdim onu. Bax, bax. Yox, siz deyirsiniz etməyəcəksiniz. Yox, bundan sonra üçün deyirəm. Mən bundan sonra üçün deyirəm. Mən bundan əvvəldə etməmişəm. Bilirsən nəyi deyirəm? Məsələn, 10 nəfərlə gir. Anam, edibmi? Amma mənim əlimdə sübut yoxdur. Ona görə bundan sonra üçün danışıram. Bax, Rüstəm, efirdir. 10 milyonlu xalq izləyir. Xalqın gözü tərəzidir. Biz xalqımıza hörmət edirik deyə bura gəlmişik. Təşəkkür, təşəkkür. Mən sənin bu hərəkətini alqışlayıram. Amma adamlar zaman-zaman verəcəklərini deyirlər. Səndən səbir nümayiş etdirmən. Necə ödəyəcəklərini desinlər və notariusla müqavilə bağlasınlar. Yəni necə o insanlar dəfələrlə bizi aldadıblar. Dəfələrlə yox, bizi bu dəfə aldatma Rüstəm. Yoxdur. Bura efirdir. Rüstəm, bura efirdir. İki dəfə Rövşən müəllimin yanına biz gəlmişik, siz gəlmədiniz. Başqa efirlə bizi müqayisə etmə, yaxşımı? Mənim bütün həmkarlarıma, bütün efirlərə hörmətim var, amma bura təsir dairəsidir. Sabah mən çıxaram burdan deyərəm ki, Eza Seyidcahan gəldi dedi və etmədi. Bunu deyərəm. Çünki mənim üçün ağaqdır, qara-qaradır. Baxın, baxın, olmazsa deyəcək. Ona görə qoy vəkil nə istədiklərini desin. Vəkil yox, özü desin. Niyə vəkil? Çünki onun rəsmi sözcüsüdür. Narahat olma, onun adına danışır. Yalan danışırlar, bir-birinin üstünə atırlar. Eza xanım, özü desin. Bu işlərin bu səviyyə çıxması bilirsiniz nə dəyir əli gəlir. Bir şey də deyim sizə. Lalə xanım, sizə bir çox şey. Bir də sizdən bir istəyim var. Siz dediniz şərəf falan. O saytlara çıxmayın. Hansı sizdən bir istəyim var. Yox. Özüm bilmirsən hansı saytlar. Burada kimsə kiməsə göstəriş verir. Sizin sonuncu çıxışınız. Adını çəkmək istəmirəm o saytda. Rüstəm, o TV-də siz nələr danışırdınız? Gəlin, bizim studiyada qonaqlar çoxdur. Gəlin, birbaşa Elza xanımın şərəf və ləyaqətinə deyiləcək sözlər deyirsiniz. Sizdən bir istəyim var. Eləməyin. Bir şey olmayıb deyirəm. Eləməyin. Mən təqdim edərəm onu. Təqdim edin. Mən Lalə xanım, sizə təqdim edəcəm. Tamam, bu pul məsələsi deyil. Mən Rüstəm, bir xahişim səndəndir, bir xahişim qarşı tərəfdən. Eza xanım, hissə-hissə ödəyəcəksinizmi məhkəmənin qərarı ilə olan pulu? Aylar xanım, biz neçə vaxtdır, 2019-dan bura icra bəli. Məmuru Rövşən Əhmədov bu barədə iş gedir. Sadəcə bəli. Bizim ki, məhkəmə uzandığı üçün müvəqqəti dayanır. Bəli. Biz bunu bu yaxında da yenə məhkəməyə müraciət etmişik. Hissə-hissə deyirsiniz. Hissə-hissə ayda 1000 manat, oranı arendəyə verək ki, biz arendəyə kimə vermirik. Faiq zəng vurur, onları qorxuzur ki, gəlib oranı yandıracaq, öldürəcək. Rüstəm. Gəlib lezvəylə kəsiblər bütün elanları. Bax, bu Rüstəm kəsir. Özür Rüstəm hər gün ora gəlir. Sadəcə iki dəfə hücum eləyib. Orada güdürlər. Mənim qızım deyən abidədir. Çəkib telefonla yollayır ki, burada bizi güdürlər. Bir dəqiqə, bir də olanda mən xahiş edirəm. Çünki mən onu da eşitmək. Bir də olanda siz Rüstəmi çəkin mənə göndərin. Mən burada monitorda yayımlayım. Yaxşı mı? Rüstəm. Onlar o obyektdə ola bilməz, Lalə xanım. Məhkəmə qərarından onlar obyektdə qanunsuz daxil olur. Qarnının acısı bunların budur ki, onlar obyektdə otursunlar. Gəlin belə deyək. Kimi, vay, vay. Anam qarnında daş yığa-yığa. Biz o obyektdə tikmişik. Biz özümüz ev tutmayıb, nə istəyirsən bizdən? Mən xahiş etdim ki, burada kimsə kimsəylə... Yox, yox, bir dəqiqə. Mən bir söz deyəcəm. Rüstəm, onun işləyib qaytarmalıdır, deyilmi? Mən, bax, mən buradan, yəni yenə deyirəm, burada hər şey gün kimi aydındır, 10 milyonun qarşısındadır. İnsan hissə-hissə ödəyəcəm, ayda 1000 manat, məbləği nə qədər deyil? Üzr istəyirəm, 58.700 manat. Ona hörmətim ancaq bu olar ki, pulun yarısını 30.000 manat ödəyər, qalan pulu bəli hissə-hissə ödəyə bilər. Çünki yenə də deyirəm, biz artıq... 30.000-i ödəmək üçün, Rüstəm, o obyektə dönməli... Bəs biz nə yerdir? 3 ildir biz ora pul qoymuşuq və biz...
bütün işlerimiz Sarvatov. Neye göre? Rüstem. Hansı sebebi Lale Hanım? Rüstem, kardeşim, ne elde edeceksen? Ne elde edeceğiz? Biz öz işimize... Bak, insanın yoxudur onsuz da bu dəqiqə onu vermeye. Yoxudur, onda o zaman gəlin belə danışaq. O obyektin kiraya qiyməti nə qədərdir? Sual verirəm sizə. 5000 manat istəyirsiniz. Xeyr, ekspert gəlsin, gəlsinlər, o obyektin qiymətini müəyyənləşdirsinlər. Neçə o yaxşı olur, biz razı. Nə qədərdir o obyektin? Nəyi deyirəm? Nə qədərdir o obyektin qiyməti? Siz ondan nə təklif edirsiniz? Deyirəm oranı sizə. İcariyə götürüb işlətmək, bəli, hissədən oranı, çıxmaq. Ekspert oranı qiymətləndirəcək, deyəcək buranın qiyməti bu qədərdir. Rüstəm. Rüstəm, gəlin, gəlin. Buyurun. Buyurun, mən sadəcə yekunlaşdırmaq istəyirəm. Bizim studiya qonaqlarla doludur və zaman yoxdur. Siz buna hətta reklama çıxırıq yenə. Nə qədər ödəyirdiniz arenda pulu? Harda, orada? Orada, bəli. Ödəyə bilmədik axı. İndiyə qədər hələ bir qəpik də ödəməmişik. Yox, remont bitən kimi biz atdılar bayraq. Rüstəm, Rüstəm. Heç vergini də ödəməyiblər. Vergini də, suyu da, qazı da, işini də hamısını qoyurlar bizim üstümüzə. Rüstəm, yer çoxdur. Dediyin kimi yenə başqa bir yerə də gedə bilərsən, götürə də bilərsən, işlədə də bilərsən. Böyüklərimizin yanında böyüklüyümüz az öncə dedin. Bax, mən bir də səndən xahiş edirəm. Gəl, imkan yarat, girsinlər. Xatirinizə deyirəm onu. 30 min manat ödəsinlər, geri qalan pulu aya ödəsinlər. Digər tərəfdən elə bir şey bilmərik, bizimiz yoxdur da. Bizim elə digər tərəfdən az yaşlı, heç yerdə işləmir, az yaşlı uşağı var. Onun üçün işləməsi lazımdır. Onu edə bilmirəm deyir. Bunu indi biz efirdən sonra da bir də mənim səndən bir söz istəyirəm. Rüfət, çox üzr istəyirəm. Bir söz istəyirəm səndən hər kəsin qarşısında. Hər nə baş verir versin. Hər nə baş verirsə versin. Məhkəmə var, qanun var, haqq var, ədalət var. Həll edəcək. İcraçı sənin dediyini lazım olanda gəlib həll elətirəcək. Amma sən bir daha bizim əməkdar artistimizdir. Müxtəlif şəkillər, bizim olmasın ya əməkdar, olsun sıradan bir müğənnimizdir. Rüstəm, yəni... Elza xanım barəsində nə şəkil, nə bir... O deyir ki, sosial mediyada onu göstərsin də onu demək istəyirəm. Onu göstərsin, yox deyir bir şey. Olan oldu, bitən bitdi, deyil mi? Bundan sonra mən xahiş edirəm, xanım olduğu üçün mən də bir xanımam və... Təşəkkür edirəm. Mən bir şəkil paylaşımı görməyim, çox xahiş edirəm. Mən də sizdən xahiş edirəm ki, siz də bir xanım olaraq ondan xahiş edirəm ki, bu məsələ barəsində sosial mediada, başqa efirlərdə artıq bu məsələ səslənilməsin. 3 ildir mən artıq yorulmuşam bu məsələdən. Bax, Elza tərəfdən elə bir şey yoxdur. Necə yoxdur? Mən istəsə verilişlərə kim çıxıb? Telefonu gətirim, olan çıxışlarına baxın. Rüstəm, sən mənə o sözü verdin. Bir də paylaşım olmayacaq, deyil mi? Bəli, sözü verdim. Siz də ondan alın ki, bu məsələ burada qaldı. Sizin istədiyiniz əsas məsələ idi və bir daha şərəf ləyaqət deyilən məsələ ortalığa girib və onlar tərəfindən heç bir paylaşım olmayacaq. Yaxşı mı? Amma mən də... Bir təklifdə edim mən. Sizin vəkiliniz... Rüstəm, sizin vəkiliniz mən. Bir yerdə görüşəyin, günü sabah. Bir yerdə müzakirə edəyin. Gəlin o zaman belə eləyək. Mən çox xahiş edirəm. Bir dəqiqə, Rüfət, reklam fasiləsinə çıxmalıyıq. Eşidərəm səni. Çox bir söz deyəcəm. Gəlin biz bunu kadr arxası da birlikdə danışaq. Bir yekun qərara gələk və növbəti buraxılışımızda yenə hamınızı dəvət edirəm. Bütün ortaq qərarımızı da deyərik ki, hansı məqamda dayandı. Rüfət, qısa 30 saniyə xahiş edirəm. Reklam. Yaxşı, bir dəqiqə, amma reklama gecikirik. Qısaca. Baxın, siz indi bir orta məxrəcə gələ bilərsiniz. Çox rahat. Hal-hazırda adamlar işini davam etdirsinlər. O ki, arenda pulu deyil. Oradan da öz pulunuzu çıxın. 50-50-yə işləyin rahat və salam bu məsələni bağlayın. Çox, çox, onu təklif eləmişik. Ay, sənə qurban, rəqsanə gördün nə danışdın. Biz bunlardan istəyirik uzaqlaşaq. Notaris olandan sonra... Bunlar qorxulu, təhlükəli şəhər. Yox, Elza xanım, notaris təsdiqlədisə, artıq qanun deyə siz nə danışdınız? Bura qədər sizin heç bir imzanız yoxdur. Ən yaxşısı, məni görürsünüz, ən yaxşısı biz reklam fasiləsinə çıxaq. Əslində, həyat təzadlarla doludur. Kimisi çoxluqdan şikayətlənir, kimisi yoxluqdan. Və biz axtarsaq danışmağa, deyinməyə hər zaman bir səbəb tapacağıq. Amma çoxluq da, elə yoxluq da can sağlığını təhlükəyə atmayacaqsa. Bu problem deyil heç bir halda. Yəqin ki, həkimlər məndən daha çox razıdır və bu vəziyyətlərdən çıxmaq olar. Biz Arifənin arıqlamaq istəyinə fiziki problem kimi deyil, sağlamlığına mani olan artıq çəkinin azaldılması kimi baxırıq və bu çəki ilk növbədə onun sağlamlığına problem yaradır və hərəkət məhdudiyyətinə də səbəb olur. Digər tərəfdən isə bizim Səmra var özündən
ve halından memnun görünür. Ama bundan evvel anoreksiya problemi yaşadığını da etiraf edir Arife Hüseynova ve bizim 40 kiloluk modelimiz Samra Hüseynova bizimle birliktedirler. Samra, hoş geldin. Hoş gününüz olsun. Yine de çok güzelsin, onu sana deyim. Hediye de. Hediyedir, ama sana yok. Gelen defa geri nezara alaq, sana da hediye getirek. Tutu Zeynalova, bizim həkim diyetoloğu, yox bugün yoxdur burada, həkim diyetoloğumuz, mənim həmkarım, sözünə sadiq qız, Arifəni müayinə etdi. Arifə, söz vermişdi ki, sənə lazım olan bütün dərmanları özü alıb sənə hədiyə edəcək və mən baxdım, əslində bundan sonra inşallah dərman deyil, başqa hədiyələr qəbul edərsən. Mən baxdım, yetərincə də bahalı dərmanlardır bunlar. Özüm də zamanında içdiyim üçün bilirəm. Tutu bunların hər birini sənə hədiyə olaraq. Özü burada yoxdur, amma növbəti verilişimizdə yenə də qatılacaq bizə. Təmənnasız olaraq bu dərmanlarla sən təmin etdi. Təşəkkür edirəm, mən də Tutu, çox sağ ol canım, sənin özünü də gözləyirik burada. Mən sizin ikinizin məsələsinə keçəcəm, amma dünən verilişimiz bitən zaman Jalə, zəhmət olmasa yaxınlaş mənə gözəlim, Jalənin, Dilarə xan, gələn həftə də sizi dəvət edək. Siz Jalənin həyat hekayəsini dinləsəniz, Jalə gəl canım, siz dinləsəniz, mən əminəm ki, təəssüratlardır, göz yaşlarıdır. Çünki mən sizi tanıyıram, siz də həssas bir xanımsınız. Heç birini gizlədə bilməzsiniz bu studiyada. Siz də elə digər qonaqlarımızda. Biz çox böyük bir həyatının hansı tərəfindən baxsan təsirlənəcək bir insan, böyük problemlər mi desəm, dərdlər mi desəm bunun adına bilmirəm, hamısını özündə cəmləyən bir qadınla üz-üzə durmuşuq. Amma psixologiya o qədər pozulub ki, təsəvvür edin, hər şeyə ilk olaraq özünü güvən həll edir və onun özünü güvənməsi üçün gəl sənə sıra-sıra yardım edim dedim, bir-bir. İlk nə istəyirsən, o qədər beyninə yer ediblər ki, bircə dedi, dişlərim sağlam olsun, yaxşı görünsün, çünki mənə buna görə gülmə, çox eybəcərsən, nə dişlərini göstərirsən və neçə gündür buradadır, təbəssüm istəyirəm yaransın, dərhal ağzını tutur. Çünki artıq psixoloji onun beyninə yeridiblər bunu. Və dərhal harayımıza hay verən bir həkim, Xəyal Səmədov, Aviden klinikasının sahibi, özü bir baş zəng etdi. Dedi ki, mən buradayam, heç narahat olmasın. Xəyal mənim, istəyərəm indi yanımızda olasınız. Burada olasınız, zəhmət olmasa, mikrofonu da gətirə bilərsinizmi özünüzlə? Bir elə bizim yanımızdaca baxasınız, bir dəyərləndirəsiniz, görəsiniz ki, necə... Yox, sən başıbağlı xanımsan, heç mən sənə istəmərəm, sən özünə sadəcə göyərtilər və arxa tərəflərdə diş yoxdur. Biz nə edə bilərik? Əvvəla, bir insanın gözəlliyi dişdə yox, gözdədir. Doğru. Mən oturub izləyəndə o gözlərin necə həyəcanla baxdığını gördüm. Bu baxışlar ürəkdə gələn sevgidir, yaşam hissidir. Yəni, biz bununla dəyərləndiririk insanı. Biz bir estetik bölüm, hər hansı bir smile dizayn elədiyimiz zaman birinci işimiz ancaq onun gözlərinə baxırıq. Gözdə nə istəyir? Mən hal-hazırda baxmaq istəmirəm dişlərinə. Orada nə problem varsa, klinikaya gələcək. İnşallah klinikaya gəlsin. Nə lazımdırsa canla başdan, balaca bacımız kimi hər bir şeyi öhdəmizə götürürük, tam Lavlin komandası olaraq. Nə lazımdırsa həll eləyəcək və inşallah bura güləriz və o gözlərinin ürəkdən istədiyi təbəssüm verəcək. Bax, yaşlanmışam deyirdin, balaca bacım kimi dedi, gördün mü? Yaşını belə bilirlər. Sən bizim balaca bacımızsan, bax yenə, çək bunu. Hər şey qaydasındadır və hər şey çox yaxşı olacaq. Bu həyatda yaxşı insanlar çoxdur. Nəinki var? Çoxdur bu həyatda yaxşı insanlar. Və mən sevinirəm ki, təsir dairəsi. Sənin bir söz deyim. Bax, ona görüntü gözlər, dişlər necə yaraşır. Özü də gözəldir. Gülümsədi, oradan da dişlər bəmbəyaz. Eynən bənziyəcəksən. Amma gözlər dolub, Dilarə xanım. Bir mən də ona baxa bilmirəm ki, ağlayacam. Gəlin, bugün ağlamayaq. Bugün növbəti gülüşümüzü necə
dizayn eləyəcək, onu fikirləşək. Mən mütləq sabah çəkiliş qrupası göndərirəm. Biz gəlirik. Siz müayinə edin, nəticəni bizə, kameralarımıza deyin. Daha sonra tam ağabbaq, o gülüşlər ki var, qadın üzünə güvənir və rahatca alın yanınıza və gəlin bizim qızımızı. Qızımız bizim yanımızda olacaq həmişə, amma sizi gözləyəcəyik ondan sonra, yaxşımı? Çox xahiş edirəm, nəticəni də kameralarımıza deyərsiniz, Xəyal bəlim. Bir də mən bilirəm ki, siz çox məşhur insanların da dişlərini düzəldirsiniz. Heyif ki, mənim öz diş həkimim var. Bir də gördünüz, yolumu saldım siz tərəfdən. Təşəkkür edirəm. Sağ olun, Xəyal bəlim. Minnətdaram. Allah yaxşı insanlardan razı olsun. Buyurun. Biz psixikamızı nəyə inandırsaq, nəticə ətibarilə ona da boyun əymiş oluruq. Bəli. O baxımdan da dişləri düzələndən sonra da biz ona özgüvənini qaldırmaq, mütləq, oturuşmuş mütləq fikirləri dəyişmək üçün əlimizdən mütləq gələn köməyi edəsin. Biz sizdən onun yardımını alacaq. O özünə güvəndiyi an bütün problemlərə üstün gələ biləcək. Bəli. Adam yenə dünəndən etibarən yenə zənglər. Əl çəkin bu qızdan, əzizlərim. Əl çəkin, ey yaxınlar. Əl çəkin. Ona bizim balaca bacımızdır deyənlər var, biz özümüz bütün problemlər. Gəlib soruşmurlar necə sən, nə yeyirsən, nə içirsən, qazanını qalır. Nəyə ora çıxmısan bizi biyabır? Kimi biyabır? Nə deyir ki? Öz hüquqlarını müdafiə edir, özünə güvən istəyir, biz də onu ona verəcəyik təsirdə. Yanındayıq, sən heç narahat olma, Jalə. Və sənə bir dənə də söz deyim. Heyif ki, verilişin sonuna gəlirik yenə də. Çünki Səmra iki dəfədir gəlir, mən Səmra ilə danışmaq istəyirəm biraz. Bax, sənin qızınla pərdə arxasında söhbət etdim. Sən keçən dəfə kimsəsiz dedin, mən kimsəsizəm. Mən sənə bir söz deyim, sən kimsəsiz deyilsən. Sənin o yaşda, o ağılda qızın varsa, mənə yaxınlaşır, anamın məndən başqa, mənim anama yardım edin, mən anam üçün nəfəs alıram deyirsə, həyatda sənin ən böyük zənginliyin odur, Jalə. Sən çox zənginsən, xəbərin yoxdur. Bir də sözünüzə əlavə onu demək istəyirəm ki, onun bura çıxmasını istəməyənlər onu bu vəziyyətə gətirib çıxartmamalıydılar. Doğru. Mən tam razıyam bu fikirlə. Siz bundan nəticə çıxarın. Siz bura gəlməsi ilə deyil. Yaxşı kömək istəyirsiniz, gəlin siz də bizlə birləşin, problemləri həll edəyin. Səmra, bir də xoş gəldin. Xoş gəldik, Valə. Problemləri görürsən nə qədər? Mən buna problem deməzdim. Gözəl, sən amma keçən dəfə məndə olan məlumata görə zərif çiyinlərində çox böyük yüklər daşıyırsan. O qədər də yox. O qədər də yox. Yaxşı, demək sənin üçün bu həyatda heç nə böyük problem görsənmir. Hər şeyin həlli varsa məncə problem deyil. Sağlıq varsa bu artıq problem deyil deyirsən. 100%. Yaxşı, Jalə və Arifə yanındadılar və sən özünə güvənən birisən, gözəlliyinə güvənirsən və mübarizə aparmağı bacarırsan. Mən sənə yenə deyəcəm, Arifə sabahdan başlayır dietaya. Bu çətin bir yoldur, pəhrizə, belə deyək. Bu çətin bir yoldur, çünki kilo çox olanda sən özünlə bir müqayisə etmə. Mən də biraz dolu xanımam və yeməyi sevirəm, ona görə bilirəm. Bu çətin bir yoldur. Amma biz ona dəstək olmalıyıq ki, o bu yolu sona qədər gedə bilsin. Və baxıb nə deyirsən? Mən onu deyə bilərəm ki, əgər səhərdən bir günün 5 saatını gəzməyə həsr etsə və yemək əvəzinə kəsən variantlar istifadə etsə, bir aya bəlkə də 10 kiloqram arıqlayar. Variantlardan de, bəlkə mən də iştahımı kəsərəm. Nə var o variantlar? Mən düzün desəm, bu əslində anoreksiya periodunda çox bəhanələr axtarırdım yeməmək üçün. Məsələn, görürdüm, hər şey yaxşı gedir. Özümə aqresiya axtarırdım, stres axtarırdım ki, o streslə iştaha kəsilsin. Çünki bilirdim, iştahadan yemirəm. Xanım da ona uyğun metod göstərməli. Bunun qabağına bir mənfi qoyaq, stres almaya. Bura mənfi qoyaq, digərlərinə keçək. Sadəcə gəzmək, psixologiyanı özümdə gündə 5 saat bağışlam. Bəli, 5 saat. Mən isti qeyim qeynirdim, tulum məsələn. Düzdür, mən o qədər kök olmamış, amma mənim üçün də o köklük sayılır işimə görə. İsti tulum qeynirdim, başlayırdım yüksək sürətlə gəzməyə ki, mən arıqlayım, tərliyim. Lalə xam, amma mənə gəlir
bizim beyin kompüter kimidir de. Ne program veririksə. Programlaşdırmaq lazımdır. Mütləq birinci şuuraltı o artıq ona qərar verməlidir və həqiqətən qərar verməlidir. Qərar verdikdən sonra sizin önünüzə ən sevdiyiniz yeməyi qoysalar belə siz onu yeməyəcəksiniz. Ona görə ən birinci hər şey beyində başlayır. Düşünürəm ki, siz bunu bacara biləcək gücdəsiniz, o gözləri görürəm sizdə. İradə, Arifə, iradə və zaman lazımdır. Bax, mən Dilarə xanımın öncəsini də xatırlayıram, indisini də xatırlayıram. Bir də əsas məsələ o daha yaxşı bilər. Arıqladıqdan sonra bu çəkini saxlamaq məsələsidir. Arıqlamaq asandır. Amma çəkini saxlamaq üçün burada daha çox psixoloji mübarizə aparmalıyıq. Yeməmək. Yeməmək. Duyğu açlığı, mədə açlığı. Duyğu açlığında bəzi insanlar yeməyə saldırır. Duyğusal açıdan ac olduqları üçün, o duyğunun balansını tapmadıqları üçün və yaxud özlərini xoşbəxt edən bir işlə məşğul olmadıqları üçün onlar yəni yemək prosesini baxsaz ki, məsələn, o qız bəlkə də bizim qədər eyni, hamı qədər yeyir. Ancaq çəkinin üstünə çək. Çünki belə deyək, xoşbəxt olmayan insan üzüntüdən də çəki ala bilər, üzüntüdən də. Yəni stresdən, üzüntüdən dayanıqlılıq faktoru itir. O baxımdan da lazımdır ki, beyin olaraq da rahat olsun. Mən nə demək istəyirəm? Yəni Tutu xanım müayinə edib, xanımda maddələr mübadiləsində bir problem var. Ona görə həkimlə güvənməlidir. Burada təkcə psixoloji anlar deyil, yeməmək deyil. Həkimlə güvənməlidir. Çünki artıq sənin dietoloqun bilir ki, orada maddələr mübadiləsində nə proseslər gedir, nə pozğunluqlar var və onu mütləq korreksiya etməlidir ki, xanıma yardım edilsin. Nail müəllim də bu dəqiqədən itibarən bizə qoşulub. Nail müəllim, xoş gəldiniz bizim vəkilimiz və siz bizim maşınla bağlı dələduzluq halları kimi dünən yenə dedik iddia edilən məsələ ilə bağlı araşdırma aparırsınız. Mən sizdən çox xahiş edəcəm və paralelində sizdən və studiyamıza gələn qonaqlardan bir də üzr istəyəcəm. Çünki gözləmədiyimiz halda qarşı tərəf gəldi və bizim məsələ İza xanıma uzandı. Ona görə biz sabah verilişin bir hissəsini bu məsələnin həllini ayıracaq. Mən bilirəm ki, siz də bir işinizi yarımçıq qoydunuz, gəldiniz. Üzürlü sayın ona görə hər birinizdən. Biz sabah sizinlə başlayacağıq efirimizi. Və Arifə, sənin haqqında gəlindən yekun rəy Tutu xanım yenə deyirəm, qoşula bilmədi. Budur. Hüseynov Arifə 31 yaşında, çəkisi 126.7 kiloqramdır. Boyu 1.68. Müayinə olunub. Diaqnoz morbid obezitet, 3-cü dərəcəli piylənmə, dəmir defisit anemiya, yəni dəmir çatışmazlığı var. Sonra sənə UZI lazımdır, tiroidlə bağlı, yəni zob el arasında. D vitaminin əskikdir, bütün dərmanlar oradadır və müalicələrin buna uyğun təyin olunub. Xəstəyə sağlam qidalanma planı və müalicə təyin olunub. Bariatrik cərrahın konsultasiyası tövsiyə olunur. Keçən dəfə sənə olunmurdu, amma müayinələrdən sonra səni əməliyyat da elətdirə bilərik kimi də artıq qərara gəlinib. Bir az amma ona kimi çəkini verməlisən sən. Yaxşı mı? Buyurun, Xəyvan. Deməli, dietoloqumuz sağ olsun, ümumiyyətlə yardım edən hər bir insanlar sağ olsun, minnətdaram. Burada bir əmmaya da mən toxunmaq istəyirəm. İnsanın hər zaman bir hədəfi var. Mən bunu istəyirəm, arıqlamaq istəyirəm və sağlam olmaq istəyirəm. Bunu biraz özündə, dietoloq nə qədər kömək eləsə də, biraz özündə saxlamaq üçün olarmı bir kitab məsləhət görüm, o kitabı da mütəmadi icazə verirsiniz, soruşaram da görüm, həqiqətən oxuyurum, onu oxumur. Brian Tracy-nin məqsədlər kitabı var. İnsan öz dəyərini necə ölçməlidir? İnsan özünü öz dəyərini ölçdüyündən sonra onun nə qədər zəngin olduğu maddiyyatdan yox, gündəlik durduğu zaman üstünü açdığı əlin dəyərini ölçdüyü zaman görür. Əlini üzünə suyu vurduğu zaman bunun nə qədər dəyərli olduğunu görür. Əgər biz bunları hiss eləsək gözümüzdə, inanın ki, dietoloqun dediyinlə, psixoloqumuza qulaq asmaqla, mütəmadi, gəzməklə, inan istədiyimiz hər şey mutlaq. Səmra, 5 saat mı dedin gəzməyi? Bəli, 5 saat. Gündə 5 saat gəzmək lazımdır. Mən inarsız özüm Tarqovu zonasında yaşayıram. Təvarələr meydan tərəfində. Günün 2 saatı ya 1 saat piyada gəzəcəm, 1 saat velosipedlə idarə edəcəm. Çünki hiss edirəm o zaman bədənimdə yağlar atılır, özümü fərah hiss edirəm, gümrah hiss edirəm. Hansı yağın gedir sənin? Mənim üçün çox maraqlıdır əslində. Hansı söhbət, hansı yağdan gedir? Mən belə deyim, məsələn bir gün olur
Mən Azərbaycan yeməklərini sevirəm. Keçən dəfə kadr arxası dedin ki, bir 5 kilo kökəlmək istəyirəm. Hal-hazırda 5 kilo kökəlmək istəyirəm. Sadəcə yenə deyirəm, məndə o qalıb. Məsələn, görürəm, kökəlməyə gedir. Öz-özümə aqressiya axtarıram, kimlənsə dalaşım ki, stres yaransın, mən yeməyə dayandırım. Məndə psixoloji var. Barışıq, əlimizi uzadaq, necəsə bunun. Səmra, mən bir məqama toxunmaq istəyirəm. Əslində, səni dəvət etmə səbəbim oydu. Bizim tamaşaçılardan gizlətdiyimiz heç nə yoxdur. Mən sənə keçən dəfə də dedim. Dedim ki, səni belə tanımırdım yaxından. Yəni, hər zaman olduğu kimi. Orada nə deyirəm, burada da onu deyirəm. Amma tanıdım və sevdim səni. Çox şirin şəkər və şəkillərinə də sonra getdim, baxdım. Bəli, çox gözəl fotoların olan bir gənc modelimizsən. Amma iki dəfə bura gəldin, ikisində də bir söz dedin. O sözün səbəbi mənim üçün çox maraqlıdır. İkisində də dedin ki, mən əzilmək istəmirəm. Kimdir ki səni əzmək istəyir? Niyə bu sözü sən tez-tez işlədirsən? Sən çox güclüsən axı, nə əzilməsindən gedir söhbət? Belə deyim, çoxları efirə məsələm dəvət edəndə başlayırlar şüur altı manipulasiya etməyə ki, mən özüm öz işimdən utanım, özüm öz hərəkətlərimdən utanım, özüm modelimdən utanım. Ona görə düşündüm, mən bura gələcəm, yəni deyiləcək ki, balkondan niyə o şəkili asmışsan, elə baldar asmışsan və ona görə öncədən deyirəm ki, əzilməyim. Yəni, işim görünürsə, görünsün, görünmürsə, heç kəs tanımasın nəyin ki, mən çıxım. Tənqid olunum, təhdid olunum və yaxud da ki, sənəd adına başqa bir ad mənə qoyulsun. İcazənizlə, bura elə məkandı ki, insanlar gəlir burada həm motivasiya olur, yəni tam fərqli bir yerdir. Özüm də gəlib bunun dəfələrcə qonağı oldum buranın və gördüm ki, həqiqətən adətən bu tipli heç kimin bostanına daş atmıram, amma verilişlərdən çıxanda oralarda da olmuşuq. İnsan biraz neqativə qapanıb çıxır, amma buradan həqiqətən mən qanadlanıb çıxıram. Tam yerlə göy qədər fərqli və motivasiya verici bir verilişdir. Mən Eza xanımın məsələsi. Mənim razısınız. Bəli, Eza xanımın məsələsi. Əslində, Səmrə xanımın ortaq tərəfləri nədədir? İkisi də ölkədə fərqli insanlardır. Mənim, fərqliliyi də qəbul etmək çətin olur. Mən deyirəm ki, bu çətin bir şeydir. Necə ki, Eza xanım narahat olur, məncə narahat olmayın sizdən yazanda, pis yazanda da. Çünki siz özəl bir xanımsınız, özəl bir sənətkarsınız. Eyni zamanda Səmrə xanımın da sənəti elə bir sənətdir ki, Avropada bunu normal qəbul edən insanlar çoxdur, onun peşəsidir. Bizdə biraz, keçən dəfə də bizim söhbətimiz oldu, özünə də dedim, bu yolu seçərkən tənqid olunacağınızı bilirdiniz, amma məncə... Ümumiyyətlə, baxın, belə uzatsam, bu sırada, ön sırada əyləşən hər kəs bu məsələdən yanıqlıdır, bilmədən. Bizim həyatımızı müzakirələrə qoymaları. Bəli, məsələn, mən az öncə elə-belə demədim, açılırsa deyim. Niyə dedim, Səmra, bu balaca çiyinlərdə böyük yüklər daşısa, bütün ailəyə demək olar, baxır. Bütün ailəyə Səmra baxır. Şeylə ekranda görünmək istəmərim, çünki bizim hər birimizin borcu deyilən bir şeyi var və borcu göstərmək, bir əlin verdiyini bir əli görməməlidir. Mən deməzdim, ailəyə baxıram. Yəni, təhsil veriblər mənə, mənə azadlıq veriblər, mənim başıma bir iş gələndə yenə də atam arxamca gəlir. Sadəcə, onlar mənə dəstək, mən də onlara dəstək. Səmra aydındır da, amma hər evlat bunu özünə borc bilib də bunu yerinə yetirmir. Biz burada nələr görmüşük? Bir ata gələcək sabahda biri gündə, demişik gəlsin. Sadəcə qaynar xət nömrələrini görürsünüz. Siz də yazın və gəlin. Sadəcə qonaqlarımız çoxdur, növbət həftəyə saldıq. Adam iki qızı var. Adam acam deyir, yeməyə çörək tapmıram. Qızlarımı tapın, mənə su versinlər. Bizdən istəyir. Belə evlatlar var, Səmra. Düşünürəm, hər kəsin bir həyat yolunda aldığı nəsə psixolojik hadisələr baş verir. Mən qınamıram, bəlkə atası övladlarını incidib deyə indi övladları ondan əl üzüb. Yəni, çox şeylər ola bilər. Bizdə Azərbaycanda olduğumuz üçün bu normal qarşılanmır. Amma xaricdə, məsələn, övlad görür, atası onu o qədər sıxır-sıxır atalıqdan imtina edir və ya ata görür, övlad onu dinləmir, övladlıqdan imtina edir. Yəni, hər şey free. Sadəcə bizdə bunu anlamaq çox çətindir psixologiyada.
Aydındır. Və mən səninlə indi yekunlaşdırırıq verilişi. Arifə, sənə bir iki sözüm var. Səmra, iki dəfə dedin, yenə deyirəm, məhz buna görə çağırdım səni. Çünki mənim üçün sənin nədən əziq görünmə qorxunun olduğu çox maraqlıydı. Sən onun mənə cavabını verdin, amma mən sənə deyim ki, tam fərqli. Mən istəyirəm sonda sənə deyim ki, sən güclüsən, çox gözəlsən və işini davam elətdir. Çünki hər sahədə bizi təmsil edəcək kimsə var və lazımdır. Bizim gözəl bir modelimiz də olmalıdır, bizim 40 kiloluq qızımız da olmalıdır. Bizim... Tamam, tamam, Elnurə, mən sizi eşidirəm. Və komplimentlər də gəlir sənin ünvanına. Ona görə sən davam et, yaxşımı? Da, mən demirəm, indi yenə qayıtmıram o məsələlərə ki, qonşuya acıq falan, bunlara mən girmirəm. Çünki mən acıq verirəm. Proqramdan sonra çox hadisələr yaşadım. Yəni, nə hadisələr? Ona görə, yəni, deyirəm, təqdimatdan çox şey asılıdır. Məni qələmə versəydilər ki, wow, Azərbaycanı worldwide təmsil edir. Bəlkə deyərlər ki, alqış çalaq. Amma o qədər təqdim olundum, üstümə gəldilər və mən çox şeylər yaşadım, işə qədər çıxardıldım. Ona görə artıq efir deyiləndə deyirəm, nəsə olmayacaq orada. Mən psixologiyam götürmür, mən biraz azad olmaq üçün yaşamışam. Yəni? Arxamızca danışırlarsa, deməli, biz o insanlardan öndəyik. Və hər kəsin bir... Arxadan danışılsın, tək arxadan danışılsın, nəinki bıçaq vurulsun da, belə deyim. Yəni, mənə təsir olunur o şeylər. İşdən çıxıram, sizə necə görməyəm? Travma girir ki, bunu işdən çıxartdılar səni. Yox, biz bütün o travmaları bugün məhv etmək istədik. Və sənə deyim ki, çörəyini qazanırsa, mənim dünyaya baxış tərzim tam fərqlidir. Geyim tərzim tam fərqli, işim tam fərqli. Amma mən hər kəsin də işinə hörmətlə yanaşıram. Sənə də möhkəm ol, Arifə. Sona qədər davam. Edəcəksənmi? 10 milyonun qabanda söz verdin. Səni belə görürüm.